hanımlar ve cenablar. 2 saat sizinle. Üz üze olacak. Gönül Habib kızı. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının birinci studiyası ilə canlı yayımlanırıq. Efirimiz canlıdır. Bizə qoşula bilərsiniz. Əlaqə nömrələrimiz təqdim olunur. Qaynar xəttə aid olan nömrə də təqdim olunur. Beləliklə, əziz dostlar, başladıq. Efirdə üz üzədir. Hörmətli televiziya tamaşaçıları, təşəkkür edirəm ki, bizi izləyirsiniz. Minnətdaram hər birinizə. Böyük məmnuniyyətlə bugünkü efirimizdə iştirak edən qonaqlarımızı sizə təqdim edirəm. Zemfira xanım Mustafayeva, xoş gördük sizi. Hüquq müdafiəçisi, Qadın Təşəbbüsü İctimai Birliyinin rəhbəri. Digər qonağımız Kəmalə xanım Əliyeva, Azərbaycan Dövlət Neft Akademiyasının nəzdində Sənaye Texnologiya Kollecinin baş müəllimi. Aytan xanım, bizim əzizimiz Aytan xanım Ələkbərova, tanınmış psixoloq. Mirdamət Əzizov, Mirdamət də bugünkü efirimizdə iştirak edir. Qafqaz Media İctimai Birliyinin sədr mavini və eyni zamanda Qafqaz Media Az Taç.az saytının baş redaktoru. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Minnətdaram ki, dəvətimizi qəbul etdiniz. Çox sağ olun. Tamaşaçıları, efirimizin son dəqiqəsinə qədər qaynar xəttimizə aid olan əlaqə nömrəsi sizə, televiziya tamaşaçılarına təqdim olunacaq. Eyni zamanda efir otağımızda da, bizim efirlə bağlı olan otağımızda da nömrə var 018-648-0847. Təkrar edirəm, 018-648-0847. Bu iki nömrə ilə bizimlə əlaqə saxlayın. Ailə daxili probleminiz varsa, müraciət edin, sizə dəstək olmağa hazırıq. Yəqin ki, dünənki efirimizi izləmişsiniz. Dünənki efirimizdə Kübra xanım iştirak edirdi. Kübra İsayeva, Kübra xanımın evini, onun keçmiş həyat yoldaşı yandırıb və bununla bağlı biz efirimizi tərtib etmişdik. Kübra xanım, necəsiz? Yaxşıyam, sağ olun. Laf yaxşı. Hörmətli qonaqlarımız, sizə eşlik. Zeyfira xanım, gəl sizdən başlayaq. Kübra xanım, bayaq biz tanışdıq. Reklam arası. Kübra xanımın birinci, onu deyim ki, Kübra xanım rəsmi nikahı olmayıb, orada faksiki nikahı olub. Və ayrılmadı, burada boşanma deyib, bunlar ayrılıblar. Və ayrılandan sonra həyat yoldaşı, yəni buna rahatlıq verməyib və gəlib daim incidib, yəni zor, məişə zorakılığı var burada faktları. Və daimi olaraq incidib, sonra da evi yandırıb və indi 10 sutka veriblər də ona. Yəni 10 gün. 10 gün. Burada məişə zorakılığın dediyim faktları var. Birinci növdə mən bəyalarda dedim ki, bura xanım birinci növbədə 102-yə zəng eləməli idi, 102-yə məlumat verməli idi bu haqda. Sonra icra hakimiyyətinə müraciət eləməli idi. İcra hakimiyyətində deməli yəni, orada... Yəni, hadisədən əvvəl, yoxsa hadisə günü? Hadisədən əvvəl. Yəni, bunları bilmədiyinə görə həmin həyat yoldaşı da yəni, sui-istifadə edib. Bu məqamlarda sui-istifadə edib. İcra hakimiyyətdə qayımlıq şöbəsi var. Ora müraciət eləməli idi. Ona qısa müddətli maviz orderi verəcəkdilər. Yəni, 30 gün müddətinə bu maviz orderi mən bayaqlarda dedim. Bir surəti sizdə olacaqdır, bir surəti icraçıda, yəni polis tərəfindən. Bir surəti isə veriləcək sizin keçmiş həyat yoldaşınıza.
Ve həmin 30 gün ərzində onun ixtiyarı yox idi ki, o sizə yaxın gəlsin, hətta zəng eləsin, nəsə bir hədə qorxu gəlsin. Yəni bu daimi nəzarətdə olacaqdı, polis nəzarətində. 30 gün müddəti bitdikdən sonra deməli məhkəməyə müraciət eləmək lazımdır. Məhkəmədə deməli uzun müddətli mühafizə orderi veriləcək. Uzun müddətli mühafizə orderi 3 aydan 6 ay müddətinə qədərdir. Zeynəb xanım, mən üzr istəyirəm dönədim. Mən istərdim bax söhbətimizin bu yerində diqqətinizi yönəldək bizim efirə, ekranlara və süjetimiz var. Gəlin o süjetə baxaq. Dünən də o süjeti təqdim etdik. İstərdim bu gün də baxasınız. Bilirəm efiri izləmisiniz, məlumatlısınız, amma bu süjeti o kəslər üçün təqdim edirik ki, ola bilsin ki, kimlərsə izləmir. Diqqət ekranı. Çıxdı, yenə başladı söyməyə, danışmağa ki, bura gəl öldürəcəm səni, gəl öldürəcəm, əlində bıçaq burada aşağı yuxarı. İçməyəndə də elə idi, içəndə də elə idi. Bağışlamaram, çünki o məni küllükü belədi. Abşeronda keçmiş ər həyat yoldaşının evini yandırdı. Hadisə rayonun Hökməli kəndi Atyalı yaşayış massivində baş verib. Keçmiş ər Kövsər Məmmədov keçmiş həyat yoldaşının yaşadığı bu mənzilə gəlib və evin içində onunla mübahisə etdikdən sonra onu öldürəcəyini bildirib. Onun əlindən qutaran Kübra xanım isə evlərinə qonaq gələn qızı və nəvələrini birlikdə bu mənzildən çıxsa da keçmiş həyat yoldaşı ər, gözü dolmuş ər evi içindəki əşyaları ilə birlikdə yandıraraq kül edib. Zərər çəkmiş qadın Kübra İsayeva deyir ki, bir müddət öncə rəsmi ayrıldığı həyat yoldaşı Kövsər Məmmədov onu illərdir əsarətdə saxlayıb. Evə sərxoş halda gələrək dəfələrlə onu döyüb, hətta bir neçə dəfə bıçaq xəsarətlərini yitirib. Sonuncu dəfə isə onu ölümlə hədələyib. Gözləri qızmış ki, evə benzin tökərək yandırıb. Bütün bunlar zərər çəkmişin özü, qızı və iki az yaşlı nəvələrinin gözü qarşısında baş verib. Niyə yandırıb ki, sizin evinizi? İçkili idi. İçkili gəldi ki, mənim səhər-səhər maşının qayları aparmışdı, əzmişdi, içkili yol hadisəsi törətmişdi. Gəldi ki, 450 manat pul ver, mən maşınımı çıxardım. Mən də elə birdə kəlmə dedim, pul yoxdur, elə onu demişdim ki, götürdü evdə stolun üstündə nə qədər qaynar dolu termoslar vardı, çıxdı başıma, yumruq şillə təpi, axır da bıçağı götürdü, cümdü üstümə, buramdan bıçağı da vurub, izi var ekspertə vermişəm ki, bu salsaya doğrayacağım, heç bilmirdi də nə istəyir də. Gecə səhərə qədər 5 butulka içib. Mənə pul ver, elə də başladı ki, səhər doğrayacağım, asacağım. Qızım da bizə qonaq gəlmişdi, 2 az yaşlı nəvələrimlə. Qızım dedi, ana, vallaha, bunun beyni daha çönüb, səhər öldürəcək, qaçaq. Güdün əlindən çıxdıq, qaçdıq, körfələrdə götürdü, bax, o zavurun arxasında gizlənmişdi. Çıxdı, yenə başladı söyməyə, danışmağa ki, bura gəl öldürəcəm səni, gəl öldürəcəm, əlində bıçaq burada aşağı yuxarı görmədi, qaçdı gizləndi orada. Evi yandıracam, gəlmirsənsə evi yandıracam, 10-15 dəqiqə keçdi ki, gördük evimizi yanıq, gözümüzün qabağında. Yəni gözün qabağında sənin yaşadığın illərlə əziyyət çəkib, yığıb tişdiyin evi yandırdı, keçmiş həyat yoldaşım. Keçmiş həyat yoldaşım, gözümün qabağında bala, mənim 30 illi zəhmətimi bir saniyədə yandı. Gözümün qabağında yandı. Nə yandı evin içində? Çox mu şey yandı? Mənim həmcə əziyyətlə qazanmışam. Deyirdim ki, alacaq əlimdən qızıl alıb gizləyirdim ki, yarımın gündə şaqlarımın da ayaq olsun. 1500-dən çox pulum var idi, bəlkə 7-8 minlik qızılım var idi. Evimin hər əşyası, televizorum, kaladenikim, qazım, ev əşyaları da yataq mebelim. Nəyim var idi, evdə nəyim var idi, hamısı yandı. Hadisədən qonşular da xəbərdardır. Bildirilir ki, Kövsər Məmmədov həyat yoldaşından ayrılsa da, ancaq ara sıra bu evə gələrək nəinki Kübra İsayevanı, hətta qonşuları da narahat edirmiş. Bəli, xəbərimiz var. Biz də yardıma qaçdıq, gəldik. Yoldaşım gəldi, özüm gəldim. Mən elə bildim, evdə heç kim yoxdur. Gəldik ki, burada qışqırır. Heç kim gəlməsin, nə bilim, nə inəməsin. Sonra gördü ki, ev alışıb yanıb, burada da bir qonşu var, o da gəlmişdi. Evi yandıranı gördük, bax, burada durmuşdu, burada. Kim idi yandıran? Söyürdü, bütün bunun yoldaşı Kövsər. Yandırdı evi?
Vapşı onun qonşularla ünsiyyəti də yox idi. Ünsiyyəti var idi, çox pis. Mənim buna yazığım gəldi. Bu bədbaxt insandır ki, elə bir insana rast gəldi. Gəldi bu o türmədəydi əvvəl. Bu evi tək tikib. Qeyd edək ki, Kövsər Məmmədov əvvəllərdə məhkumluq həyatı yaşayıb. Hadisədən sonra o şikayət əsasında Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılaraq məsuliyyətə cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV. Buyurun Zemfira xanım, siz sözünüzü kəsdim, buyurun. Təşəkkür edirəm ki, xanım. Demək, uzun müddətli mavizə orada edir içində. Mən bunu ona görə deyirəm ki, bizim xanımlarımız öz hüquqlarını bilsinlər. Yəni, başlarına belə hadisələr gəlməsin deyə öncədən özlərini sığortalasınlar. Və uzun müddətli mavizə orada edir üçün məhkəməyə müraciət eləmək lazım idi. Və deməli, vəkil ərizəni yazır, məhkəməyə müraciət olunur. Məhkəmə tərəfinə 3 aydan 6 ay müddətinə qədər deməli, uzun müddətli mavizə orada edir. Yəni, o müddət ərzində sizin keçmiş həyat yoldaşınız və yaxud da ki, kiminsə indiki həyat yoldaşı ona yaxın gəlməyə, telefonla zəng eləməyə, hədələməyə hətta ixtiyarı yoxdur. Çünki daim olaraq o nəzarətdə olacaqdır. Sizin halınızda isə burada məsələ bundadır ki, bu insan yəni cinayət törətməyə meyilli bir insandır. Və bu insan daimi olaraq yəni nəzarətdə olsa da, yəni daimi olaraq deyək ki, o qadağalar qoyulsa da ona, yəni o öz əməlindən əl çəkən deyil. Ona görə də çox yaxşı olar ki, bəli, mütləq o daimi olaraq, yəni polis nəzarətində bu insan olsun və o uzaqlaşdırılsın, yəni sizdən uzaqlaşdırılsın. Mən də onu deyirəm, bir uzaqlaşdırılsın. Ancaq. Heç bir tələbim yoxdur, ancaq o uzaqlaşdırılsın. O içəndə vəhşiləşir, manyaklaşıb o. O nə qanun, nə polis. Yəni müalicə, əgər müalicəyə də onu məcburi, biz birsiz bir Könül xanım bir məsələni də biz qaldırmışdıq. Deməli, belə insanları məcburi olaraq müalicəyə göndərilməsi. Bu içki düşkün olanları, bu insanlar mütləq müalicə almalıdırlar. Yəni, onları öz keyfinə, öz xoşuna, yox ki, sən get gilə mütləq, amma məcburi olaraq, deməli, məhkəmənin qərarı ilə elə oradan da onu göndərmək lazımdır ki, bu insanlar məcburi olar, müalicə olunsunlar. Çünki bu insanlar həqiqətən də çox qorxulu insanlardır. Yəni, onlar həm ailəyə, həm cəmiyyətə ziyan vuran insanlardır. Yəni, onların gözündə nə uşaq, nə ailə, nə qonşu, heç kim görsən bir, yəni olar ki. Təhlükə yaradırlar. Təhlükəlidirlər, bəli. Ayta xan, buyurun. Təəssüflər olsun ki, uzun müddətli bir insanlara əgər içki düşkünlüdürsə, yəni sonunda onlar maniakal, psixoz bir vəziyyətində olur və içki aludəçiliyindən düşdüyü bir vəziyyətdə təbiidir ki, edəcəyi hərəkətlərin heç birisini bilmirlər. Artıq bəlkə də nəinki ikinci dəfədir, yəni məlum olacaq bir cinayətin artıq səbəbi var ki, hansı səbəbdən bu insan cinayət törədib və uzun müddətdir, yəni artıq deyək ki, öz cəzasını çəkibdir və gəldikdən sonra təbii ki, insanın getməyə yeri yoxdur. Yenə də içkinin təsiri altında, onun içkinin onu idarə etməsi ilə bax bu cür hadisələr baş verir. Amma təbiidir ki, biz indi sujeti izləyərkən, dünən efri izlədiyimə görə də artıq xanım haqqında yetərin qədər yəni müəyyən məlumatları toplamışıq və özü ilə də bir balaca apardığımız söhbətlərin içərisində deyərdim ki, sanki elə başlanğıcından bu düzgün ailə qurulmayıbdır. Yəni, bəzən biz o qədər adiləşdiririk ki, yəni, ər-arvad sözlərinə, yəni, belə deyək də, baxırıq ki, bir müddət elə bir-biri ilə bir yerdə yaşayan insanlar, uzun müddətli bir sevgi yaşayan insanlar çox rahatlıqla rəfiqələrinin yanında, iş yerlərində, dostlarının yanında, o mənim ərimdir deyərək xitab edirlər. Amma gəlin görək, bu nə dərəcədə doğrudur. Baxırsan ki, insanın özünün həqiqətən də çox gözəl bir ailəsi var, çox gözəl bir xanımı var, amma bugün bir başqası ona ərimdir deyərək xitab edir və sonunda da müəyyən bir problemlər yarananda bax bu cür hadisələrlə qarşılaşırıq. Təbiidir ki, yəni biz indi xanıma sual veririk ki, bəs onların yəni, nigahlarının qeyri-rəsmi olmasına, deyir o mənə nə verəcəkdi?
Yani təbidir ki, elə bir insanla həm hüquqlarını bilmir, eyni zamanda elə bir insanla artıq ailə qurubdur ki, yəni başlanğıcından o problemlərlə yaşamağa başlayıblar. Ailələrdə münasibətlərin qurulmasında və dağılmasında birbaşa insanın özünün öz düşüncələri onu hər hansısa bir mənfi yollara doğru aparır. Yəni, yenə deyirəm, bəzən elə məqamlar olur ki, yəni psixologiyada bu birbaşa yönəlişdir. Şuursuz addımlardır xanımın özünün də atdığı, həyat yoldaşının da addımı. Yəni, yenə deyirəm, ailə deyiləcək, bax, bugün bu evdə böyüyən yəni, övladlar var. Qızın biri ailədədir, bir oğlu qardaş ölkədə təhsil alır. Yəni, bu ana öz zəhməti ilə bunları bacarıb ki, versin. Yəni, çox da asan deyil elə bir deyək ki, alkoqol psixozundan əziyyət çəkən insanla bir evdə yaşayasan, onunla ömür sürəsən və bu cür övladları yetişdirəsən. Yəni, bax, bugün o ananın əlinin zəhmətidir. Bu ananın bugün özünün, yəni, övladlarına verdiyi analıq sevgisindən irəli gəlir. Görürsünüz, nə qədər istəsə də ondan uzaq olsun. Təbidir ki, yəni, əgər onların evləri, yəni, artıq, yəni, kupça deyiləcək, sənətləri varsa, qeydiyyatdadırlar, çıxarışları varsa, onlar icra hakimiyyəti tərəfindən, səhv eləmirəmsə, Abşeron rayonuna düşür. Yəni, Abşeron rayonuna düşürsə, yəni, bunun üçün ictimai şuralar da var. Elə sizin efirlərin, yəni, eksperti Fatıma Hacıbəliyə də biz müraciət edə bilərik ki, yəni, artıq yəni, icra hakimiyyətində bunlar mübahisəli bir ailə kimi qeydiyyata alınsınlar. Eyni zamanda polis bölməsində. Çünki bilinmək olmur ki, bax, bu ailədə nələr baş verəcək. Bax, Dostoyevskinin biz cinayət və cəza əsərini bir balaca xatırlasaq, bir balaca vərəqləsək, cinayətin motivləri haradan yaranır, necə yaranır? Bugün cinayətin motivinin içərisində əsas səbəb nələrdir? Dünya psixologiyası belə sübut eləməyibdir ki, sən affek vəziyyətində olanda hansı hadisəni törədə bilərsən. Yəni, bu artıq, yəni, bilirsiniz, bəzən çox rahatdır, deyirik ki, affek vəziyyətinə düşdüm, mən bunu etdim. Əsəbləşirsən, əsəbləşin vəziyyətdə sən asinik vəziyyətə düşürsən. Bax, o zaman sənin haradasa, deyək ki, nələrsə vurma, yıxma, sındırma, bu hadisələr olur. Amma affektin nəticəsində törənəcək cinayət belə yoxdur. Bu mümkün deyil. Yəni, bunu illərdə insanlar, alimlər, psixologlar, yəni bu araşdırmalara aparırlar, amma baxırlar ki, affektin nəticəsində hər hansısa bir cinayət baş verməyibdir. İnsan gəlib, əgər bir evində və yaxud da ki, təsadüfdən birinin sözü ilə bir xəyanəti yaxalayırsa, təbiidir ki, o zaman affekt olmur. Elə ilk olaraq onun ağlına gəlir ki, çünki öncədən də düşüncə bir məqamlar olur ki, bir insan xəyanət edərsə, mən onu öldürərəm, mən ona bunu edərəm. Bax, görürsünüzmü ki, yəni burada cinayətin bir neçə motivləri var və bu ailədə də, yəni bu planlaşmış cinayət, gəlin belə deyək də, o 4 il müddətində artıq, yəni azadlıqdan məhrum olunduğuna görə onun beynində tutduğu bir plan olubdur. Mən artıq gedəcəm, mən ona bu suiqəst edəcəm, evi yandıracam. Təbii ki, məqsədə olubdur ki, Kübra xanım da onun içərisində yansın, dünyasını dəyişsin. O insan üçün maraqlı deyil. Onun bir tək verdiyi övladına adıdır. Soyadını belə insan öz övladına qıymayıb. Görürsünüzmü? Yəni, əgər onun bir, yəni, belə deyək də, əsas budur ki, yəni, valideynlər övladları üçün ilk olaraq, ilk körpə yaşlarında öhdəliklərini idarə edəcək bir insandır. Onların istədiklərini verən bir insandır. Yəni, sabah o Əli, Vəli fərqi yoxdur. Kimin adı olsaydı, o ad ona veriləcəkdi ki, budur. Bu insan soyadını belə öz övladına verməyib. Çox təəssüf olsun ki, təəssüflər olsun. Təəssüflər, indiki gənclərin hətta bəziləri ailə quranda, görürsən, bir müddətdən sonra ayrılırlar və soruşanda deyirlər ki, biz atalıq hissi keçdimir. Mən atalıq hissi keçdim. Bu çox dəhşətli bir sözdür. Yəni, evlad dünyaya gəlir, amma ata isə atalıq hissi keçirdir. Çox təəssüf. Kəmilə xan, buyurun. Mən bir başa düşdüm ki, yəni Kübra xanımla Öfsər bəyin rəsmi nigahı olmayıbdır. Aytan xanım dediyi kimi, elə əvvəldən bu ailə problemli ailə olubdur. Problem içərisində uzun müddət yaşayıblar. İndi Kövsər bəy gedib, yəni ki, bunların rəsmi nigahı olmayıb, rəsmi surətdə də ayrılmayıblardır. Yəni ki, bu
sığınacaq istəyir, gəlib qalmaq istəyir. Yəqin siz icazə vermirsiniz. Ona görə yandırır. Gəlir, gəlir, nəsə... pul istəyir, elə gəlir, içir, beynir. Qalmağa yeri də yoxdur da. Yəqin istəyir, heç haqqı da yoxdur ya orada. Amma ki, rəsmi ayrılma olmuyor deyən. Heç o elə içkili gəlir, qorxumdan gəlmə deyə bilmirəm ki. Elə bir də görsə, söyə söyə gelir içəri. Qonşular da dedilər, işte biz... Əvvəllər harada yaşamışsınız? Kvartirant qalırdım, sonra... Bir yerdə qalırdınız da? Əvvəl bir yerdə qalırdınız. Əvvəl bir yerdə qalırdınız. Çoxmu belə ailənizə münaqişələr baş verirdi? Hər gün, bizim münaqişəsiz günümüz olmayıb ki, əvvəldən belə... Həmşə, hər gün içir. İlk ailə qurduğunuz zamanlardan olurdu mu? Bir həftə idi gəldiyim, elə başladı. Amma buna baxmayaraq, iki övlad dünyaya gətirdiniz. Və bugün bizim səhvlərimizi və bugün bizim yaşadıqlarımızı çox təəssüflər olsun ki, yəni o acı, belə deyək də, nağılın içərisində düşmüş bir məqamlar olur ki, onu bizim övladlarımız çəkirlər. Mirdamət, siz işləyin. Bəlkə də övladı, çox üzr istəyirəm Mirdamət bəy, bəlkə də elə oğlu sanki elə başımı götürüm, gedim. Başımı götürüm, gedim. Amma o demək deyil ki, sabah övladınız da gələcəkdir, atası kimi cinayətkər olacaq. Yox, o artıq tərbiyəni kimdən öyrəndin, tərbiyəsizdən. O artıq içkiyə elə bir düşməncəsinə baxır ki, o içkiyə o qədər nifrət edir ki, yəni o nə kəsiblığına, nə anasının zəhmətinə, əksinə o sizinlə fəxr edir, əksinə o sizi daha çox sevir. Amma düşdüyünlən durumda atanın o təsir altına düşməsi, ümumiyyətlə, zərərli vərdişlərin təsirinin altına düşən hansı tip insanlar olur? Bax, belə bu cür insanlar olur. Təbidir ki, təkcə sözlərim sizə şamil olunmur, bizi izləyən dəyərli izləyicilərimiz var ki, onların da ətrafında, bəlkə özlərində də bu problemlər var. Və yaxud gənclər ola bilsin, bizi izləsin. Çox gözəl olardı ki, bizi orta nəsildən də çox, yaşlı nəsildən də çox gənclər izləsinlər. Yəni, bax, bu böyüklərin etdikləri səhvləri onlara etməsinlər. Nə olsun olar? Təbii ki, yəni biz bugün hər birini, yəni mən bir psixolog olaraq empatiya ilə qarşılaşıram. Yəni, deyirəm ki, yəni bu da bu cür insandır. Yəni, bunu da bu cür qəbul etmək olar. Yəni, hamı Molla Pənah vaqif olmaz ki. Mən, bilirsiniz, bugün biz müşahidələr apararkən bəlli olur ki, bütün ailə problemlərinin böyük əksəriyyəti içki səbəbindən baş verir. Burada, yəni, bilirsiniz, elə cinayətlərin də böyük əksəriyyəti içki olan zamanlar baş verir. Bu içki bir bəladır da düşüb. Bunu insanlar, bilirsiniz, içki, insanlar onun həddini bilmir bəzən. İçkini artıq içirlər və inanın ki, o hansı ki içki içib, Kübra xanımın həyat yoldaşı kimi içki içib özünü idarə edə bilməyən insanlar ki var, onlar inanın ki, ətrafda elə də bir özlərini belə şir, pələn kimi apara bilmələr. Yalnız öz ailələrinin içində o şirliyini, pələngliyini göstərlər ki, güvə biz beləyik. İnanın ki, kənarda hamısı o içki də içsə quzuya dönürlər. İndi mən ona gətirmək istəyirəm ki, məsələni, yəni bu adam... Cinayətə meyilli bir adamdır. Bu, uzun müddət həbsxanada yatıb, yenidən həbsxanadan çıxıb və yəni bu həyatı seçib artıq. Buna güclü müalicə lazımdır. Buna güclü, belə deyək də, rehabilitasiya lazımdır ki, bunu həm o içkidən uzaqlaşdırsınlar, həm də onu yenidən sosiallaşdırsınlar, cəmiyyətə qaytarsınlar. Çünki bu artıq bu hərəkətlərlə bu cinayətə meyilli bir insan kimi cəmiyyətin içində dolanır. Və ilk növbədə də öz ailəsinə zərəri var, kənara bir zərəri yoxdur. Qaldı xanım Kübra xanıma, Kübra xanım əziyyət çəkmiş, ev tikmiş və onun da üzərindən gəlmiş hansısa bir əyyaş vaxtı ilə həyat yoldaşı olmuş. İndi artıq ona həyat yoldaşı demək olmaz, çünki bu hərəkətləri eləyən insan Kübra xanım üçün sıradan bir adam kimi bir şeydir. Və gəlmiş Kübra xanımın tikdiyi mənzili yandırmaq, bu bilirsiniz, indi ona 10 gün... Əbs veriblər, amma Kübra xanım bu məsələnin arxasıca düşsə, məhkəmələrə müraciət eləsə, bu müddət daha da uzun ola bilər. Çünki burada cinayət xarakterli xuliqanlıq var. Xuliqanlıq var, əmlaka ziyan var. Yəni bunun... İşləsin, qoy, öləsin. Bəli, bunun, belə deyək də, yəni prosedurları var ki, o müddət artırıla bilər və bunu xuliqanlıq maddəsi ilə və yaxud da əmlaka zərər vurma maddəsi ilə müddəti, həbs müddəti artırıla bilər. Amma mən inanmıram ki, yenə də bu insana dərs olsun. Ona görə də Kübra xanım
xanım ekspertimizə qeyd etdi. Kübra xanım özünü müdafiə belə deyək də müəyyən orqanlardan özünü müdafiə aktı almalıdır və o akt əsasında da özünü müdafiə etməlidir. Çünki bəli, gələcəkdə bu insan bilirsiniz artıq o cizgidən çıxmış bir insandır. Bugün bu hərəkətləri törədirsə, deməli bu sabah bir cinayət törədə bilər. İltizamlanma alınmalıdır onun adına. Bəli, nizamlanmalıdır. Xəsarət yetirib də dəfələrlə. Yox, indi məsələn döymək, nəsə yüngül xəsarət yetirmək başqa. Amma görürsünüz bıçaq vurma. Yəni bu artıq cinayət ola bilər. Kübra xanıma ciddi xəsarət yetirə bilər. Hətta həyatını belə İnsan alkoqol psixozudur. Biz nə gözləyə bilərik ondan? O ciddi ciddi xəstədir. Xəstə kimi baxmalıyıq biz ona. İmkan verəcəm, hamınız danışacaqsınız. Diqqət yetirək ekrana. Bu xanıma kömək etmək lazımdır və onun bank hesabının nömrələri təqdim olunacaq. Diqqət ekrana. Bank hesabı təqdim olundu. Aha, aydındır. Buyur, Mirdəmət, fikrini bitir. Xanım, digər məsələ yardımla bağlı. Biz bilirsiniz ki, Qafqaz Media İctimai Birliyi biz hər zaman ehtiyac olan insan. Hal-hazırda da efirdə təqdim olunub bank hesabının nömrələri. Əgər kimsə bu xanıma kömək etmək istəsə, məhz həmin bank hesabına pul köçürə bilər. Biz efir sonrası bank hesab nömrəsini götürərik və xanıma çalışdığımız qədər... Və sizin də saytınızı istəyirəm. Bəli, bizim iki saytımızda biz xanım haqqında yəni yardım çağırışı edərik. Evlə təmri ilə haqqında. Bəli, bu həm sosial şəbəkələr səhifələrimizdə, həm də saytlarımızda Kübra xanıma yəni yardım aksiyası başlatarıq inşallah. Yəni çalışdığımız qədər Kübra xanıma dəstək olur. Amma ilk növbədə Kübra xanıma... hüquqi dəstək lazımdır. Bəli, birinci növbədə. Çünki yəni bu hadisələrin sonu cinayətlə sonlana bilər. Bəli. Ona görə ilk növbədə hüquqi tərəfdən Kübra xanıma yardım gərək. Telefonunuzu zəhmət olsa verin mənə. Bəs mən dedim axı telefonu söndürürəm. Uşaqlarını böyüdüb orada və içki düşkünü olan bunun keçmiş həyat yoldaşı gəlib hər şeyi məhv edib. Çox yaxşı olar ki, bizim doğrudan da insanlarımız dəstək olsunlar, kömək olsunlar ki, o evinin yenidən təmirinə dəstək olsunlar ki, o orada yaşasın. Çünki gəliniz də var dedi istəyəsənə, yoxsa ki, yox hə? Yəni, çox istəyərdi. Mən inanıram ki, bizim insanlarımız o qədər dəstək olandılar ki, yəni kömək eləyəcəklər, dəstək olacaqlar. Amma iş orasına da ki, o insan yenidən çıxı və yenidən sizə zərər vura bilər. Ona görə də bayaqlarda biz dedik ki, mütləq siz özünüzü sığortalamalısınız. Bu sığortalamaq üçün də mütləq siz icra hakimiyyətə müraciət edin, polisə müraciət edin ki, onlar daimi olaraq sizi nəzarətdə saxlasınlar. Çünki bu insan doğrudan da bu, əgər içki düşkünüdürsə, yəni zərərli vərdişləri ailədə olan bir insandır. Yəni, onun necə olsa da, yəni nə qədər istəsək ki, bu insan düz yola gəlsin deməklə alınmır. Mütləq bu məcburi olaraq, çox yaxşı olar ki, mən çox istəyərdim ki, əlbəttə ki, bu insan İslah Əmək koloniyalarına bunu göndərsinlər ki, orada o işləsin və deməli, o işlədiyi məvacibdən bu xanıma yönəldilsin ki, o evini təmir eləsin. Yəni, belə bir proses var. Və çox yaxşı olar ki, bunu da olsun ki, bu insan... Onun üçün də güclü dediyim kimi də, yəni hüquqi yardım gərək ki, bəli. Bəli, hüquqi mütləq, bəli, hüquqi cəhətdə. Yəni, bunun üçün də siz yaxşı olar ki, ya hüquqşünasa yaxınlaşasınız, ya vəkilə yaxınlaşasınız, öz yaşadığınız ərazidə və Tağım Məlim. Bəli, Tağım Məlim. Çox yaxşı. Tağım Məlim dəstək olacaq və bütün bu proseslərin hamısını sizə başa salacaq, yolunu göstərəcək ki, siz sonradan yenidən o insanın, deyək ki, o zorakılığına məruz qalmayasınız. Yəni, o zorakılıqdan özünüzü sığortalayasınız. Mütləq lazımdır. Çünki sizin qızınız böyüyür o evdə, yəni o dəhşətləri o görür, onun gözünün qabağındadır və təsəvvür edin ki, ailə qurandan sonra onun vəziyyəti necə olacaq. Yəni, mütləq evladlarınızı fikirləşməlisiniz. Özünüzdən də əlavə öz evladlarınızı fikirləşməlisiniz. Bəli. Ayta xan, buyurun. Xanımın qızı artıq ailəlidir. Bir məsələyə gəlin onların da digər qohumları tərəfdən olan bir baxışı da nəzərə alaq ki, yəni
növbəti bir ailənin dağılmasına səbəb olmasın bugün bu atanın şuursuz etdiyi addımlar. Yəni, həqiqətən də bu addımların hər birisi şuursuzdur. Yəni, insan artıq alkoqol psixozunda olduğundan nə etdiyini bilmir və bilməyəcək də. Yəni, ona uzun müddətli bir müalicə lazımdır. İndi biz bilmirik ki, o cəzasını çəkdiyi zamanlar belə təbii ki, orada nə olacaqdır. Yəni, içkidən nə qədər istifadə edə biləcək. Bax, bu məqamlar da var. Yəni, ciddi şəkildə o psixiatr tərəfindən müayinə olunmalıdır. Narkoloq tərəfindən müayinə olunmalıdır. Yəni, müayinədən sonra o hansı dərəcədədir, neçənci dərəcədədirsə, o müalicə olunmalıdır. Bilmirəm, bəlkə də müalicə olunsa, Kübra xanım elə övladlarının atası kimi yenidən onunla bir yerdə yaşayacaqdır. Yəni, bəlkə də sakit oldu, bəlkə də yaxşı. Bax, bugün inadla biz yox deyirik, Kübra xanım. Amma bir gəlin ki, 22 il bundan öncəyə baxaq. Yəni, ilk həftənizdən... Mən bu vaxtda qədər ona yox deməmişdim, hər əzabına dözmüşdüm. Ancaq o mənim az yaşlı nəvəmin gözünün qabağında evimi yandırdı. Qızınız da mı sizlə yaşayır hal-hazırda? Sadəcə olaraq qonaq gəlmişdi. Elə etmək lazımdır ki, sabah övladınız gələrkən, yəni, bax, o zaman sizə olacaq bu münaqişənin içərisində övladınız dözməyib, ata qatili ola bilər. Bax, bunların qarşısı alınmalıdır. Yəni, indən belə ki, motivlər hər birisi artıq nəzarət altında olmalıdır. Yəni, deyirəm, Könxam, efir tərəfindən məktubun hazırlanması olsun, Tağım əlim deyir, siz çox gözəl Azər Hüquq evinin rəhbəridir, mərkəzinin rəhbəridir. Yəqin ki, Abşeron rayonudur. Yəni, hər bir tərəfdən. Yəni, psixoloji nə yardımlar varsa, təbidir ki, mən də hazıram, nəvəsinin gözünün qabağında olacaq bu hadisələr olub. Nə qədər idi nəvəniz? 2 yaşı var, indi o dərəcədə də dərk etməyə bilər. Amma müəyyən bəzi qavrayışda qalan müəyyən hadisələr olur ki, o yaddaşdan çıxmır. Ümumiyyətlə, ilk şəxsiyyət devridir. İkinci şəxsiyyət devri artıq nəvənin məktəbə gedən vaxtında baş verəcək. Üçüncü şəxsiyyət devri yeni yetməlikdə artıq o 2 yaşında olanların imtihanını verəcək. Bir yeni yetmə nəyə görə deyirlər ki, heç bugünə qədər tamamilə başqaydı. Amma yeni yetməlikdə elə bir birdən-birə bu uşaq dəyişdi. Təbii, o bədəndə gedən proseslər başqadır. Anatomik quruluşların dəyişməsi, bunlar başqadır. Amma travmatik cəhətdən, stresin yaranmasında, həyəcanın yaranmasında, gəlin görək ki, bax bu 2 yaşında, 3 yaşında hamiləlik devrində baş verən bütün problemlər, Sabah o uşağın yeni yetməliyindəki sanki bir imtihanını verəcək və psixologiyasında güclü dəyişikliklər olacaq. Təbidir ki, yəni mən özüm tərəfdən olacaq bütün yardımları etməyə hazıram, efirin eksperti olaraq. Eyni zamanda Mirdamət bəy, yəqin ki, xanımın da mərkəzindən sizə hər hansısa bir yardımlar olacaqdır. Gələcəkdə də bəlkə də bilmək olmaz, nəvəniz Kəmalə Xamgilin kolejində yoxdur. İnşallah. İnşallah. Mən onu demək istəyirəm ki, yəni ki, bu Kövsər bəyin problemi tək sizdən deyil. O bilir ki, misal üçün qızı da oradadır, nəvəsi də oradadır. Həmin vaxt gəlib evi yandırırsa, deməli, tək problem sizdən deyil. Cəmiyyətlə problemdir o. Yox, ümumiyyətlə, yəni ki, dərk edir, eləmir, şüurlu şəkildə, şüursuz şəkildə. Sosial münasibətləri qura bilmir də insan. İnsanın sosial fobiyası var, sosial pozuntusu var. Bu, çox insana çox qəribə gəlir ki, yəni, bir insan necə ola bilər ki, insanlarla effektiv ünsiyyət qurur, effektiv ünsiyyətin nəticəsində ən gözəl bağlanılacaq effektiv ünsiyyətin müqavilələri var ki, bugün bizi ölkələr arasında mehribançılığa, sazişə gətirir, çıxarır. Yəni, o insanın həmişədən sizlə münasibəti pis olub, yoxsa əvvəl yaxşı olan bir vaxt olubdur? Bəs evlatları ilə münasibəti necədir? Nəvəsini sevmir, qızını, oğlunu? Bəs onlarla münasibət necə çox maraqlıdır mənə? Yox, elə uşaqları deyir, sevirəm, ancaq deyir də, hərəkəti subut eləmir. Bəs bu adamın atası, anası, qardaşı, bacısı varmı? Bacısı, qardaşı var, onlar da deyirliyini, Atası, anası varmı? Atası, anası rəhmətə gedir, yoxdur.
Bəs bu kiminsə bir məsləhətinə, sözünə qulaq asan adam olur mu? Yox, yani... nə qulaq asmır, nə heç olar məsləhət də verir. Bundan böyük qardaşı var mı? Var, iki böyük qardaşı var. Onlara demisiniz mi, yəni belə ailə problemimiz var bizim, buna bir məsləhət verin bir. O gün evi yandırandan yarım saat qabaq bizi döyürdü, bizi deyəndə məni döyürdü, uşaqları yox. Kızım yığdı ki, əmsinin oğluna ki, sən anlığa qal, əmmə deyilə gəlsin, atam bizi öldürür. Sonra telefonu söndürdü, heç cavab vermədi. Demek ki bu adamın ümumi bəli ailəyle problemi olan, bilirsiniz problemli adamdır da bu adam ya, problemli. Çünkü bunu heç bir ailəsi, yaxını, əzizi, herkes bunu problemli olduğu için özündən kənarlaşdırır ki, bəli bu adam, bilirsiniz bu adamı ancaq ve ancaq Aytan xanım sözü dəstək olsun. Yəni bu adam xəstədir, bu adama müalicə lazımdır. Xəstədir deyən atılmalıdır. Xeyr, atmaq demirik, biz müalicə deyirik, müalicə olunmalıdır. Bugünkü gün, yox, elə bu... Əlbəttə o pis deyə deyə pis olacaq. Yox, bu ona dəlalət vermir ki, bu adam cinayət törətsin. Mən o baxımdan dedim ki, biz onu müalicə edərkən siz onu qəbul etməyə... Kübra xanım, gəlin səmimi danışaq. Heç olub mu ki, bax, Kövsər bəyin etdiyi hərəkətlərin hər hansısa birində özünüzü günahkar hesab edəsiniz? Xarakter obraz olaraq, ola bilər zəhmətkeş insansınız. Mən də kənardan çoxları üçün yaxşı insan görsənə bilərəm, yaxşı psixolog görsənə bilərəm. Amma xüsusə özümə aid olacaq bir psixolog xüsusiyyətim var, bir xarakterim var. Ki hansı ki, yəni, bəlkə də onu yaxından görən insanlar heç məni bəlkə də sevməz və yaxud da ki, əksi ola bilər. Siz necə, özünüzdə bu münasibətlərin qurulmasında hər hansısa bir, belə deyək də, bir 10 səhvin, İkisini özünüzdə görə bilirsiniz mi? Allah xanım, heç kim özündə səhv görmür. Yəni heç kim mən... öz ayranına turş deməz təbii. Yəni mən onunla bir ağlı başında ailə münaqişəsi eləməmişəm, dalaşmamışam. Həmişə içkili olub gəlib söhürdü. Bax orada üç dənə uşaq dünyaya gətirmişsiniz. Tutub yerdə. Yəni iki dənə. Yandırır onu ki, nə vadar eləyir ki, o evi yandırır. Nə vadar eləyir ki, söhür. Nə vadar eləyir ki, o döyür. Münaqişə var. Yəqin ki münaqişə olacaq. Bax elə burada mən hörmətli tamaşaçılarımıza da Mirdamət bəy bir yəni vallahi o kəndə mən söz deməmişəm heç vaxt. İçkili kilona bir kəlmə sözlüsün daha da qıcıqlanır. Bax burdan elə istəyərdim bizi izləyən valideynlərə, əsasən yeni yetmə valideynlərinə. Çünki bütün başlıqlar oradan başlayır. Çünki ilk olaraq biz zərərli vərdişə nə zaman başlayırıq? Çətin tərbiyə olunan devrimiz nə zaman olur? Və o ilk övladınızı özünüz müşahidə edin. İlk içkidən sonra o hansı vəziyyətdə olur? İnsan var ki, çox şən olur. Bəli, İnsan çox. Var ki, çox yəni, özünü daha da rahat hiss edir. Heç oynamayan bir şəxs içkidən sonra oynamaq istəyir. Və yaxud da ki, elə insan var ki, içki içən kimi bir mənasız yerə davalar axtarır. Bax, o zamandan başlayın siz övladlarınıza yardım etməyə, dost olmağa, münasibət qurmağa. Çünki get-gedə onlar böyüdükcə, sabah bu ailəni qurduqda, yenə də problemin içərisində siz özünüz də qalırsınız. Övladınızda dünyanızı dəyişsəz də belə ya söyüş yəsi olursunuz, rəhmət dilənmir sizlərə. Yəni bugün rahatlıqla deyə bilərsiniz ki, mən neyniyim, mən bacarmıram. Bunu demək çox asandır. Bacarmıranın 3 dənə etaplı yolları var. Birinci şəxsiyyət devri, ikinci şəxsiyyət devri, üçüncü şəxsiyyət devri. Sən bax bu zaman başlamalısan, sən övladına verdiyin tərbiyə ona etdiyin dəyərdən, hörmətdən irəli gəlir. Ola bilər ki, bir uşağın atası yoxdur, atası ilə içə bilmir. Bir balaca o dayısı ilə, əgər bir balaca da olsa, bir 50 qram da olsa, bir o rumkanı qaldırırsa, dayı belə kənardan onu müşahidə etməlidir. Dayı etmirsə, ana sən özün müşahidə et. Bütün övladlarımızın başına gələcək hadisələrdən birbaşa günahkar valideyindir. Valideyindir, anadır. Anadır, yanan da anadır. Yaman da anandır. Ona görə ki, yəni biz övladlarımızı tanımaq istəmirik. Övladı psixoloqa gələn valideyn problemlər nədən başlayır? Köhün xanım, bəzən görürsünüz ki, bax qeyri peşəkar psixoloqlara üz tutmaqdan. Yəni çox asanlıqla iki efir başqa bir peşənin sahibəsi kimi gəlib əyləşirlər. Üçüncü efir deyirlər ki, mən psixoloqam və birbaşa ailə münasibətlərinin pozulmasının ekspert psixoloqu.
Yəni, çox asan gəlir kimlərəsə demək ki, iki nəfər də dava eləyir, sən bu davanı niyə etdin? Bu deyil. Bu deyil. Vaxtında bəlkə də müraciət etmiş olsaydı, bugün onun yoldaşı da o vəziyyətdə olmazdı. Yəni, düşünmüyün ki, yəni, bugünləri bütün psixologlar ödənişə görə sizi qəbul etməsinlər. Hər kəs yadında saxlasın. Əgər bir problemi ilə artıq psixologa müraciət edibsə, ödənişə görə psixolog onu uzaqlaşdırırsa, sabah cinayətin motivinin başında elə həmin psixolog dayanır. Bunu hər kəs bilməlidir. Çünki biz psixologların bir andı var. Hüquqşünasların andı olduğu kimi, psixologların andı olduğu kimi, həkimlərin Hipokrat andı olduğu kimi, yolda gedən bir xəstəyə həkim görürsək, əgər o qıc olma halında da ona kömək etmirsə, ki, yəni o mənə nə verəcək ki, mən ona kömək edim? Bəs onun ahında içdiyi Hipokrat andı harada qaldı? Bax, məsələ bundan ibarət. Məsələ, siz qarşı tərəfi deyək imkanımız var. Sizin suallarınız Kübra xanımı, verə bilərsiniz. Mən bir şey də vurğuluyum. Həqiqətən də biz dedik, bax, çox vaxt olur ki, belə münaqişələr olur və həmin ailələrdən ya xanım, ya görsən həyat yoldaşı polisə müraciət eləyir və polis dədir, gedin barışın, yaşayın bir yerdə. Bir dəfə gəlir, deyir, yox, heç nə olmaz, gedin barışın. Üçüncü dəfə cinayət olandan sonra onda elə bir, deyək ki, günahın kimdə olduğunu axtarırlar. Yəni, burada birbaşa bürsünüz, istəyir psixolog olsun, istəyir həkim olsun, istəyir hüquqşünas olsun. Yəni, anında həmin vəziyyəti araşdırmalıdır və dəstək olmalıdır. Çox təəssüflər olsun ki, bizdə belə çox hallar olur ki, yəni, ailə müraciət eləyir, amma görürsən ki, gedin barışın, yaşayın. Bəla burasındadır. Mən bir şey də vurğuluyum. Deməli, bizim bu xanımla əlaqədar yenə də üzümcə tuturuq bizim dəyərli tamaşaçılarımıza. Bu ailəyə dəstək olmaq lazımdır, kömək olmaq lazımdır. Bu ailənin evinin təmirinə, yəni bu ev yanıb və bu xanım hər halda qalıb indi evsiz. Yəni, öz əziyyəti ilə, öz əlinin zəhməti ilə dikib bu evi. Yəni, dəstək olsunlar, kömək olsunlar. Kimin nə qədər nəyə gücü çatırsa, siz orada verirsiniz, o kartın nömrəsi də var. Yəni, çox yaxşı olar ki, ora cüzi dolar, indi kimin nəyə gücü çatırsa, dəstək olub kömək olsun və biz də öz tərəfimizdən dəstək olub kömək olacaq. Həyat yoldaşı ilə əlaqədar bizdə, yəni, mən qeyri-hökumət təşkilatının rəhbəri olduğum üçün bizə belə müraciətlər həddindən artıq çoxdur. Yəni, indiki zamanda, indiki devirdə zərərli vərdişləri alidə olan insanlar həddindən artıq çoxalıb. İstəyir narkotik olsun, istəyir içki olsun və s. Və bunun da ucbatından ailələrin əksəriyyəti dağılır. Yəni, bu zərərli vərdişə alidə olan insanların. Yəni, çox yaxşı olar ki, həqiqətən də bu zərərli vərdişlərə alidəçilik müəyyən bir devirdə olur da, ya yeni yetməlik devrində olur. Məsəl üçün, deyirlər ki, indi uşaqlar, yeni yetməlik uşaqların məktəblərdə siqaret çəkmə alüdəsçilər, ədini artı çox alıb. Yəni, bax, buna nəzarət eləmək lazımdır. Valideynlərin nəzarəti güclü olmalıdır. Niyə təşkilətdə, küçədə gedəndə az görmüşük, az yaşlı uşaq əlində siqaret? Həddindən, bəli. Yəni, bilirsiniz, üstündən keçirik, deyirik. Bilirsiniz, bizdə belə bir misal vardı, məndən keçdi qonşuma dəydi. Mənim ailəm, tək mən öz ailəmi qoruyum, mənim ailəmə işin olmasın və digərinin nə olur olsa. Amma daha demirik, bir cəmiyyətin içində yaşayırıq. Elə o cəmiyyətin içində yaşadığımıza görə də bizim evladımız o cəmiyyəti tərbiyə alır. Yəni, sən onu nə qədər qorusan da, nə qədər onu mənimki eləsən də, xeyri yoxdur. Yəni, o cəmiyyət ətraf mühür onun tərbiyəsində mütləq təsir göstərəcək. Ona görə də ailələr dağılmasın deyə, normal ailələr olsun deyə, tam ailələr olsun deyə, indi bilirik də, yarımçıq ailələr həddindən artıq çoxalıb və bu yarımçıq ailələrdə mən həmişə deyirəm, bunun bəlasını hələ biz bir neçə ildən sonra görəcəyik. Çünki elə ailələr var ki, orada deyək, ana güclüdür, ana çox gözəl tərbiyə edir, amma bəzən görürsən ki, ana səhərdən axşama işdə olur, uşaq nəzarətsiz qalır, evlər nəzarətsiz qalır və əlbəttə ki, bunun təsirini, yəni mənfi təsirini biz bir neçə illərdən sonra görəcəyik. Cəlxan, mənim maraqlı olan cəhətlərdən biri də ondan bəhar etdi ki, xanım dedi ki, qız ailəlidir. Qızınız necə, rəsmi nikahdadırmı? Amma az öncə biz sualı sizə verərkən, dediniz ki, rəsmi nikah mənim nəyimə lazımdır. Amma qızınız rəsmi nikahdadır. Nəyə sığortaladınız o rəsmi nikahı tələb etdiniz, istədiniz? Bəlkə də oğlan tərəf edib onu, rəsmi nikahı. Hə, Kübra xanım. Məqsəd olub da, məqsəd yəni. Yəni, gəlin belə deyək də, yəni qarşımızda oturan bir insanı elə psixoanaliz edək, psixodiagnostik edək. Bildiyimə görə sizin də ixtisas psixologiyadır. Elə gəlin biz iki psixolog, elə xanım da bir müəllimə kimi
Yəni bir xanımı gəlin, bu xanımın timsalında olan və Kübra xanıma bənzəyən insanları gəlin bir balaca bir korreksiya edək. Yəni açaq, yəni bu insanların da hansı səhvləri olur ki, onlar öz yoldaşlarını həyata qaytara bilmirlər, sosiala adaptasiya etdirə bilmirlər. Yəni qadın böyük qüvvədir. Bəli, bəli. Qadın yəni əgər bir qadın öz ailəsini istəyirsə, görürsüz biz rəsmi nikah dediniz nə imzə lazımdır. Amma biz rəsmi nikaha girərkən orada bizə veriləcək o sualların içərisində onun xəstə halını da qəbul edirik. Onun qəflətdən dünyasını dəyişməsi də, ondan sonraki onun qohum əlaqələrinin qurulmasını da. Bax, indi mən çox xahiş edərdim Müşfiq bəy, Kübra xanımı dərin bir planda göstərəsiniz və Kübra xanımın timsalında Kübra xanıma verəcəyim sualların içərisində hər kəs özündə o Kübra xanımlığı görürsə, o da özündəki o səhvləri düzəltməyə başlasın. Öncədən başlayaq Kübra xanımın oturuşundan. Kilir. Psikolog kimi qiymət verir sizə. Yəni, analiz edir. Yəni, niyə bu hadisələr sizin başınıza gəldi? Niyə? Nədən öz ailənizi xilas etmək istəmədiniz? Yəni, əsla siz düşünməyəsiniz ki, mən bugün sizi qınaq obyektinə çevirmək üçün bunu deyirəm. Yox, sadəcə olaraq. Çalışdım, bacarmadım da. Nəyə çalışdınız? Nələri qurban verməyə çalışdınız? İçkili oldu, gəldi sonunda sizə cinsi təcavüz etdi və cinsi təcavüzünüzdən övladlar dünyaya gəldi. Yox, əsla bu belə deyil axı. Burada artıq sizin özünüzün də könül xoşluğu ilə dünyaya gələcək övladlarınız olubdur. Sevib ailə qurmuşsunuz? Yox. Bəs kim sizə ondan... Ailələrimiz. Ailələriniz bir-birin bəyəndi. 30 yaşlı olub da. Bilirəm, bilirəm. Yəni ona görə elə bu sualları verirəm. Yox, 30 yaş. 30 yaş insanın elə bir yaşının kamilləşən bir devridir ki, bəzən deyirlər ki, el arasında belə bir misal da olur ki, deyir, narahat olmayın, 30-u tamam olsun, düzələcək. Və siz 30 yaşında bilərəkdən bir ailəni qurdunuz. Tanımadım ki, mən. Heç tanımadınız. Heç mi söhbət etmədiniz? Ailələriniz tanıdı. Ailələriniz bir-birini sevdi, bəyəndi? Təsadüf gəldilər, dedilər ki, belə ailəmizə baxdı, içməmiş gəlmişdi də, içməyəndə olur adam. Baxdılar, dedilər, yaxşı da. Mən o sual verdim bəyəxsə, deməli, içməyəndə normal adam olur də, onu demədi zaman. Görürsünüz ki, Malə xanım. Düzgün araşdırmayıblar da, həmən insanı ki, buna qız vermək olar, olmaz. Normal adam olur, içkəndə, içəndə beyin çıxır. İçkili halı olub da, yəqin ailəsi bilirmiş ki, bu kətdə kəsəkdə kimsə bilirmiş də, bununki içkili halı necə olur. Özləri yerlərdən də fikir verin, yəni ki, fərqli rayonlar. Yəni, bu düzgün qızı verəndə bir düzgün araşdırmayıblar, yenə də ailədə gəlir məsələ. Kim tərtərlidir? Siz Şamaxıdan. Yoldaşım tərtərlidir. O tərtərlidir, siz Şamaxıdan. Ailələr də bir-birini tanıyır, məsələ odur. Yəni, ailənin razılığıyla... Elini ürküt, axsağından yapış. Yox, kimsə yəqin ki, belə yönəldibsə, belə başa düşdür. Kimsə yönəldibdir ki, belə bir qızı var. Ki, filan kəsin qızı var, yaxşı qızdır. Filan kəsin qızı var, yaxşı qızdır. Ağıllı qızdır, gedin, elçiliyə. Gəliblər, bələ orasındadır da, qarşı tərəfi. Belə məsləhətlər də bugünkü günü bu ailələrin dağılmalı. Ailə qurul, amma qarşı tərəfi heç öyrənmirlər. Belə münasibətdə, nə bilim, belə içkili gələn dataları, onlar necə olur? Əziyyət çəkirlər, pis olurlar, utanırlar. Amma ki, o cür ailədə, misal üçün, elə belə gəlb qızı almazdılar da, qızınızı da alıblar, oğlunuzu da təhsil alır, misal üçün də. Bir də ki, Könülxan qarşı tərəfi dinləmək də çox gözəl olardı da. Qarşı tərəf həbsdədir. Hə, həbsdədir. 10 günlük veriblər onu dinləmək. Həbsdədir. 10 günlük həbs veriblər. Yəni, 10 gün böyük müddət deyil də, yəqin onda bir neçə günü keçibdir. Onu da qorxusu olur ki, 10 gündən sonra çıxıb gəlir. Çünki burada artıq cinayət... Yenidən zorakılıq edəcək. Bəli, əmlakə ziyan vurmaq və bilərəkdən vurmaq. Hətta mən övladlarını dinləmək istəyərdim. İmkan var mı qızını esrə qoşaq? Qadına oxşamır, qorxaq da deyil. Deyir ki, mən qorxuram ondan, amma qorxaq qadına oxşamırsınız nəsə.
belə. İçkili olanda qorxuram. Aytan xanım, amma mən bir belə insan kimi, nə bilim, uzun müddət müəllim işləmişəm. Yəni insanlarla, tələbələrlə. Xanımın özü də xarakterləri var. Qaşının və gözlərinin quruluşuna baxaq diqqətlə. Mən o baxımdan dedim, biz xanımı iri planla göstərək. Qorxuram, polisə verməyə, 102-yə zəng eləməyə qorxuram. Qorxmağa ehtiyac yox. Nə edəcək sizə? Yox, biz demokratik ölkədə yaşayırıq. Qorxuram, nə təqorxuram, mən onu qorxuram. Səhər deyirəm, yox, elə bir şey ola bilməz. Rəsmi müraciət olunursa, polis dərhal nəzarət edir. Yəni, elə gücü var onun ki, güldür. Bəs əvvəllər necə? Öz həyatınızdan qorxuzdunuz mu? 10 dənə polis onu qatlayıb aqara bilmək. Ümumiyyətlə, yoldaşınız boylu buxunu bilinsən. 10 dənə polis o gün, içkili olanda ona güc çatmır. 10 dənə polis onu aqara Yox, belə mən demirəm, belə mən fiziki güc. Mən demirəm qorxuram, yəni ölümümlə qorxuram, mən balalarımla qorxuram. Mənim oğlum hələ... Sabah istəmir ki, övladı ata qatil olsun. Mən istəmirəm. Bəli. Oğlum da utanır atasının hərəkətlərindən utanır. Çox utanır. Yox, uşaq oxuyub, gedir, təhsil alıb, misal üçün qızı da alıblar. Yəni, belə... Burada məhkəmə olmalıdır. Bəli. Məhkəmənin qərarı ilə, məhkəmənin qərarı, siz ərzə yazırsınız. Məhkəmənin qərarı ilə məcburi onu göndərirlər müalicəyə. Məcburi müalicə. Başqa çarəsi yoxdur. Başqa bunun çarəsi yoxdur. O mütləq müalicə olmalıdır. Amma o nə dərəcədə məcbur? Amma müalicə olunandan sonra mütləq ailə onu öz ağuşuna almalıdır, Könül xanım. O müalicə olunub geri qayıdacaqsa, yenə belə səfil həyatı yaşayacaqsa, yenə o insan içki düşkün olacaq, yenə o alkoqol psixozu, yəni müalicə olunursa yenidən qayıdır və çox daha tez qayıda bilir. Hətta artıq ilk balaca... Atəxanımızda çox yaşamır onlar. Çox yaşamırlar, balaca bir yəni içkiyə, yenidən onlar daha dərin psixosalına düşürlər və bu psixosalında daha başqa cinayət törədəcək hadisələr ola bilər. Amma siz onu qəbul etmək istəmirsiniz. Onu bugün dərindən də bu vəziyyətinə düşməsinə, yəni yenə deyirəm, bəlkə də siz təhsilli bir xanım olmuş olsaydınız, siz öz ailənizə kömək edə bilərdiniz. Mən bir misal çəkmək istəyərdim. Yəni, bugün ondan ibarət deyil, mən gedim hər haradasa işləyim, nəsə götürüm, gəlim və mən ailəmi yedizdirim. Elə siz onda başlamışsınız ona pisliyə etməyə. Yox, mən ona neyim, o mənə işitmir. Dəfələrlə yalvardım ki, gedəyim alıcı olurla, heç kim bilməzsin. Və sizi nə zaman işidir o? İşitmir. Heç bir zaman işitmir. Qardaşına da dedim ki, gəl kömək. Onun sevdiyi bir şey varsa da spirtli çıxı. Qardaşına da dedim, gəl kömək eləyə, bana bunu müalicəyə. Nə xərci var, mən çəkirəm. Heç biri yaxın gəlmədi. Yox, məcburi müalicə lazımdır. Məcburi müalicə lazımdır. Mirdəmək, niyə kişilər, indi çox təəssüflər olsun qadınlar da artıq içki içirlər, spirtli içkidən istifadə edilər. Niyə insanlar üçün? Bilirsiniz, mən bir çox... Ətrafımda insanlar olub da, yəni siz bilirsiniz, biz Seyid ailəsində göz açmışam mən dünyaya və biz spirtli içkilərdən kənar şəxsdəyik. Yəni mən gözümü açıb babamı da spirtli içən görməmişəm, atamı da, qardaşım da, özüm də. Yəni spirtli içkidən kənarıq, amma buna baxmayaraq ətrafımızda dostlar spirtli içki qəbul edirlər. Yəni indi mən Seyidəm, onlar qəbul edirlər. Amma mən baxıram, o spirtli içkidən sonra insanların davranışlarına baxıram. Bəziləri keyfindən içir, sevincli halından içir və sevincli olur da. Yəni, kənara bir xəsarət, bir ziyan yetirmir. Bəziləri problemindən içir. Ki, içir və beyin, belə deyək, keysin və mən o problemləri unudum. O qədər içirlər, həddindən artıq içirlər və... Ondan zövq qalmaq qeyri-mümkündür. İnsan o içini yandıraq. Yox, bilirsiniz. Mayeni nə qədər qəbul edirlər? Problemlərdən də içki qəbul edib, o problemlərdən bir az kənarlaşmaq, bir saat da olsun, iki saat da olsun, siz kənarlaşmağı düşünən insanlar da var, yəni o məqsədini içənlər də var. Amma əslində, o içki artıq ona problem yaradır. Yəni o, belə deyək, düşüncə itir, etdiyi hərəkətləri bilmir. Artıq cəmiyyətə, ailəsinə, kənara zərər verməyə başlayır. Gözdən də düşür. Yəni, insan
içdiyi içkinin də qədərini bilməlidir. Artıq ziyandır. Bu bir gözəl məsəl var. Su belə deyir, pakdır, təmizdir. Amma artıq içəndə ziyan, dərd verir adam insana. Yəni, bilirsiniz, bu əyyaşlıqla bağlı, bu sərxoşluqla bağlı bizim cəmiyyətdə problemlər günbəgün artır. Və ən çox da problemlər ailələrdə özünü göstərir. Bütün ailələrin, biz analiz etsək, müşahidə etsək ki, bütün ailələrdə problemlər sırf bu içki ilə bağlıdır. İçki ilə bağlı. Ay, mənim yoldaşım içir, içkili gəlir evə, məni döyür, nə bilim, uşaqlarımı təhqir edir, nə, uşaqlara yaxşı baxmır, bütün qazancını içkiyə verir. Hər gün içir. Qəribə deyil, şikayət ediblər ki, misal üçün da, günümə mən işə muz 10 manat pul qazanıram. Yaxşı, 10 manat pul qazanırsam, o 10 manatın gedib sən niyə 7 manatını spirtli içkiyə verirsən? Niyə düşünmürsən ki, bəlkə o pulu aparım evimdə, ailəmə xərcləyim, uşaqlarıma xərcləyim. Bəlkə gedim evimdə çatışmayan ərzaqı alım. Axı bu spirtli içkidə nə var, nə asıllıq var, bu nə bədbəxtçilikdir, bu nə bir xəstəlikdir tutub insanları. Bu dəhşətli bir şeydir. Bunu bilsiz... Mən bir şey də deyim ki, bunu tək kasıb adamlar içmir, istifadə eləmir bu spirtli içkilə. Eyni zamanda, yəni bizim ətrafımızda olan insanlar da var ki, çox imkanlı, zəngin ailədəndirlər. Amma spirtli içkidən o qədər, ifrat dərəcədə istifadə ediblər ki, sonda qara ciyərlərinə, qara ciyər sevdolur. Yəni, öz sağlamlıqlarına ziyan vururlar. Sağlamlığı həyatı idir, sağlamlıq, yəni gedib həkimdə müalicə oluna bilər. Xəstəxanalara gedirlər. İnsan həyatını itirir. Bəli, bəli. Axı sənin nəyin yoxdur? Dəbdəbəli evin, övladların, ailən, hər şeyin var. Amma gedirsən bunun alüdəçisi olursan. Bilirsiniz ki, oğam, axı təqdim etmə var burada, təqdim etmə var. Gəlin belə deyək, uşaqlar ilk son zənglərin nələrdən başlayırlar? İlə həmin içki məclisi o zamandan başlayır. Gəlin görüb buna valideyn və müəllim buna müdaxilə edirmi? Bir qadağalar qoyulur mu ki, həmin o məclisdə bu olmasın? Və yaxud ilk olaraq zövqlər... Sosial şəbəkədə qarşımıza çıxıb ki, az yaşlı körpü, bunun dadına bax. Yəni, əgər sən övladını əzizləyərkən, balaca bir rumkanı sən övladının burnuna vurub, onun bir ləzzətini alaraq uşağıma təqdim edirsənsə, bugün cəmi... Fəxirlə, fəxirlə onu edirsən. Və bugün artıq uşaq düşünür ki, həmən məktəbi bitirirəm. Öncələr bunlar 11-ci sinifi bitirərkən olurdu. İndi artıq 9-cu sinif şagirdləri rahat, yəni deyək ki, çaxırın, şampanın içilməsindən belə deyək də zövq alaraq məclisimizdə bu da olsun. Biz əgər pul yığıb nəsə bir tədbir ediriksə, 10 manat daha baha yığaq ki, onu da almaqdan ötürü. Yəni, nəzarət olmalıdır. Ayda xan, niyə insanlar, bəzi insanlardan söhbət edir, içki içirlər, spirtli içkini içirlər, niyə? Bu asıllıq nədən yaranır? Biz narkotikandan da danışırıq, hər zaman deyirik ki, biz pis vərdişlərə yox deyirik. Ümumiyyətlə, bu asıllıq nədən yaranır? Birinci dəfə... İstifadədən sonra. Onlar istifadə edirlər. İndi deyirik ki, misal üçün, bu saat hansı gəncə yaxınlaşsan, demirik hamısı təbii ki. Onların içərilərində elələr var ki, deyir, hə, toyda bir dəfə içki içmişəm, spirtli içkidən istifadə etmişəm. Nə bilim, uşaqlarla oturduq bir yerdə əylənir deyici. Axı, niyə? Bunu, yaxşı, bunu bildik ki, xoş gündə istifadə elədim, təsəvvür edək. Bəs niyə içirsən ikinci dəfə? Asıllıq nə vaxt başlayır? Asıllıq, bax, çox gözəl vurğuladınız. Ümumiyyətlə, bir insanların nəinki təkcə içkinin, narkotikanın və yaxud başqa bir məqamların asılısını yaşamaq, bu insanların artıq psixi xüsusiyyətlərindən asılı olacaq bir məqamlardır. Var çalışqan tələbə, var pis oxuyan tələbə, var əlacı tələbə. Var təmbəl uşaq, var daha çevik uşaq. Görürsünüz, yəni, hər kəs bir-birinə bənzəmir. Yəni, bunu asılı olan insanlar da psixi xüsusiyyətcən zəif olan insanlardır. Təsir altına düşürlər. İradəsiz. Onlar sabah, gəlin belə deyək də, məsəl üçün, illərlə olur ki, bir bəy deyək ki, sevgidən tamamilə uzaq olur. Amma qəflətdən görürsən ki, bir hanımı sevməyə başlayır. Bax, o zaman onun təsir altına düşməyə belə üzə çıxmağa başlayır. Sən demə, bu rahatlıqla təsir altına düşə bilər. Kimisi, yəni, qadın alüdəçisi olur,
kimisi yeni yetmeler avtomobile həvəskar olur. Xanımların deyək ki, kosmetik eşyalara marağı olur, geyimlərə marağı olur. Görsünüz, fərqli olur. Bir sinifin, bir uşaqlarını biz götürsək, ən azı, indi təəssüf ki, çox az olur ki, bir sinifdə 20 nəfər uşaq olsun. Siniflərə girirsən ki, xüsusilə də rus bölmələrində 40-dan artıq uşaq var. Və bu 40 uşağın psixi xüsusiyyətini öyrənmək, ibtidai sinif müəlliminin üzərinə düşərkən, onun baxırsan ki, bacarmır. Sinifə girərkən cəmi 5 uşağı təqdim edə bilir. Bax, buradan başlayır. Buradan başlayır Köhn xan. Yəni, biz, mən bugün demirəm ki, bizim təhsilimizdə bütün günahları biz müəllimlərin üzərində. Axı, məktəb, müəllim, valideyn bir üç bıçağı var. Şey, ailədən başlayır. Ailədən başlayır. Ailə gələrkən məktəb bunu araşdırmalıdır. Məktəbin psixoloqu araşdırmalıdır psixoloji xəritəsində ki, bu uşaq hansı ailədən çıxıb? Mütləq. Bu uşağı, yəni, bir pisin yanına bir yaxşını mütləq otuzdurub, onu onun yanında gözdən salmaq yox. Əksinə, bərabər rəğbətləndirmək lazımdır. Fərqlər qoyulmamalıdır. Bax, bu fərqlərin qoyulması bugün gəlir uşaqlarımızda, bax, bu ailədəçiliyə gətirir, çıxarır. Məlimlərdə var. Bəzən biz onlarla söhbət etdiyimiz zaman görürsünüz ki, çox rahatlıqla artıq onlar qeyd edirlər ki, yəni, mən belə o vaxtdan mənim bəxtim gətirmədi. Elə məktəbdə də bir dəfə görmədim ki, müəllim, uşaq var ki, onu rəğbətləndirirsən, bəli, ondan gözəl nəticə alırsan. Mütləq. Elə uşaq var ki, sən ona deyirsən ki, sən çətin bu işi bacararsan, amma baxırsan ki, o uşaq bacardı və bunu sənə mübariz olduğunu sübut etdi. O mənim metodum. Deməli, burada artıq kriteriyalara bölünür. Yəni, bu məktəbin müəllimi, bu sinifin müəllimi, deyək ki, ayırmağı bacarmalıdır ki, bugün mənim sinifimdəki şagirdin hansı psixi xüsusiyyətləri var? İbtidai sinif müəllimi var ki, deyir, boş-boşuna nəyə psixoloqa gedirsən, boşuna gedirsən, sən Allah yaxşı, və yaxud da ki, o zaman, bax, psixologiya elmi inkişaf edəcək ki, psixoloq gedib nə həkiminə, pediatra, nə nevropatoloqa, nə ibtidai sinif müəlliminə və yaxud da ki, sinif rəhbərinə deməyəcək ki, sən mənə uşaq ver, mən onun üstündən sənə faiz verəcəm. Bax, bəlamız buradan başlayır. Biz bunları etmirik. Mən bugünə qədər hələ ki, heç bir həkimə, müəllimə deməmişəm, mənə uşaq göndər. Amma bugün bunu rahatlıqla deyən bizim psixologlarımız var. Bəli. Demək ki, öz potensialını bilmirlər. Yəni, nə qədər hətta olar? Yəni, gəlin görək ki, birini analizə göndərirsən, ondan sonra görürsən ki, yəni insan yüz, neçə manatdan artıq analizə pul verib, amma onun faizi kimə gedir? Boş-boşuna. Biz cəmiyyət olaraq, bax, biz birimizi başqa cür tutmalıyıq. Aytəq hanım, siz dediyiniz sözə qayıtmaq istəyirəm. Yəni ki, siz hər halda danışdınız ibtidai siniflərdə, orta məktəbdə, mən kollecdə dərs deyirəm də. Yəni bizdə tələbələrə mən həmişə deyirəm ki, bir hədəfiniz olsun, məqsədiniz olsun, ona doğru gedin də. Mən onu bacarmadım sözü yoxdur. Və yaxud da ki, dərsdə, mən indi öz fənnimi deyim də, texniki mexanikanın əsasları çox çətin bir fəndir, mühəndis qrafikası çox çətin bir fəndir də. Uşaqlar deyim ki, yu-yu, müəllim bacarmayacaq, orta məktəbdə də keçməmişik, ləğv olunub bu fəndə, rəsim xəti keçirlər, elə bir davamı kimi mühəndis qrafikası olur. Yəni ki, deyirəm, elə söz deməyin. Başlayın o məqsədlə, o cığırla gedin də, qabağınıza hədəf qoyun, bacaracam deyə, yəni ki, gedin o məqsədə olur. Və elə olur ki, o bacarmayacam, ələm tuta bilmirəm, xətkeşlə işləyə bilmirəm deyən uşaqlar elə bir nəticə əldə edirlər ki, çünki məqsədli şəkildə fikirləşirək ki, mən çətin deyirəm pis şəkildə, səhv olsun, ölçülər düzgün olmasın, amma işdə də nəsə bir şey elə gələndə, və elə bir gözəl nəticə əldə edirlər. Yəni ki, bunu əlaqələndirmək olar ki, ümumiyyətlə, yəni insanın məqsədi olmalıdır, hədəfi olmalıdır və o hədəfə, məqsədə doğru getməlidir. Belə nə olur olsun, çətinlik olsun, mani olsun, yıxılmaq olsun, durmaq olsun, nə olur olsun, o məqsədə, özdəki elə bir məqsəd qoysun qabağına ki, bunun ürəyinə yatanda, gələcəkdə onun üçün yaxşı, nə bilim, uğur gətirən bir şey olsun. Kim istəməz ki, yaxşı ki, elə siz hədəf sözünü dediniz, mən elə xanımın məsələsinə qayıtmaq istəyirəm bu hədəf məsələsini, məqsəd və hədəflə nə qədər. Ümumiyyətlə, bilirsiniz, doğrudan da qadın istəsə, dağı yerindən də qaldıra bilər. Yəni, qadın bacarmadığı, qadının əlindən gəlmədiyi, elə bir iş yoxdur, elə bir güc yoxdur.
Ama mən bir misal çəkim, fakta çəkim. Bu xanım öz həyat yoldaşını pis vərdişdən uzaqlaşdıra bilir. Ama bu nəyə mən deyim də? Başlayın, qoyun mən deyim. Mən bir misal çəkim. Bizim deməli bir xanımımız vardı. Mənim əməkdaşım idi. Deməli, onun həyat yoldaşı uzun müddət, hətta onlar ailə quranda da narkotik istifadəçisi olub. Və ailə qurandan sonra bilib ki, o narkotik istifadəçisidir və onu da deyim ki, o bir evlat dünyaya gəlib və bir evlat dünyaya gələndən sonra deməli, daimi olaraq bu qadın çalışıb ki, həmişə də çalışırdı ki, onu yoldan çəkindirsin. Və bir müddətdən sonra həyat yoldaşı deməli, bir növ çəkildi və yenidən bilirsiniz ki, narkotik elə bir bəladır ki, ondan bir dəfəli üzülüşmək olur. Yəni, o da bir xəstəlikdir. Və bir müddətdən sonra bu həyat yoldaşı buna deyir ki, mən istəyirəm ki, bizim ikinci evladımız olsun. Və qadın onun qarşısına məqsəd qoyur. Bəli, ikinci evladımız olsun, amma sən mütləq müalicə almalısın. Və müalicə almaq üçün inanırsınız, o mənə müraciət elədi ki, Zeynfirə xanım, mən istəyirəm o müalicə alsın və s. və ilaxır. Həyat yoldaşını da çağırdıq, söhbət elədik, danışdıq və biz onu müalicəyə göndərdik. 22 gündən sonra o insan narkoloji dispanserdən çıxdı. Və ondan sonra o qadın onun qarşısına elə bir məqsəd qoymur. Yəni, əgər sən istəyirsən ki, bu evdə yaşayasan, sən istəyirsən ki, bu ailən olsun və ikinci dünya uşaq gəlsin, yəni bu yolda sən çəkinməlisən. İndi şükürlər olsun, onların bir gözəl qızları da var, evlatları var. Çox qəşəngdə, rahat da yaşayırlar və heç bir narkotik deyil, amma bəli orasındadır həyat yoldaşı xəstədir. Yəni, o narkotikin, bax, elə bir fəsadları var. Yəni, bir şey də deyim sizə ki, əgər siz istəsəydiniz, bax, o ilk öncəki o içirdi, içkili gəlirdi və s. Yəni, bir məqsəd qoymalıydınız onun qarşısına, öz qarşısınıza və o məqsədə çatmaq üçün də mübarizə aparmalıydınız. Bir öbürsü, siz belə də içir-içir də, eybi yoxdur, bugün içir, sabah içməyəcək. Sabah yaxşı. Nə etdi? Nə etdi? Həkimə müraciət etdiniz mi? Demək, bir dəfə efirimizdə bilmirəm siz iştirak edirdiniz, yoxsa? Həkimə, o istəyərdim mən müraciət edərdim də, o istəməyəndən sonra mən onu məcbur edə bilərdim. İstəmədim, o yox, siz istəməliydiniz ki, onu. Demək, efirimizdə, xanım, bir dəqiqə, efirimizdə bir dəfə bir xanım iştirak edirdi. O gəldi, şikayət elədi ki, mənə kömək eləyim, mən həyat yoldaşım spirtli içkidən həddindən ifrat dərəcədə istifadə edir. Düzdür, məni döymür, söymür, yox, deyirdi, söyüşlərdən istifadə edir. Uşaqlarının yanında utanır, amma döymür. Və mən ona dedim ki, siz onun bacısı ilə, qardaşı ilə danışın da, bilirsiniz bacısı nə demişdi? Sən boğazına tökür. Spirtli içkini, özü içirdim. Mən danışdım, dedim, xanım, bəlkə kömək eləyək, onu aparaq narkoloji dispanserə. Mənə də dedi ki, o özü bilir də, özü içirdi, onun yoldaşı niyə narahatdır, yoldaşını içirmir ki. Bax, budur dəhşət. Çünki burada artıq gəlin baldız faktoru ortaya qoyuldu. Bilmirəm, gəlin baldız idi, qardaş bacı idi. Amma bircə onu bilirəm ki, ortada uşaqlar ata içki içəndən sonra, özün itirəndən sonra o, nə bilim, o küçə sözlərindən istifadə edir. O qızların nə günahı var? Evdə olan, böyüyən uşaqların nə günahı var? Şüur altısında gedir uşağın. Böyüdükcə, yeni yetmə dövründə o gedir. Və yəqin ki, siz özünüzdə görmüşsünüz ki, bəzən içki içən, belə deyək, içki içən atalar, spirtli içkidən istifadə edən ataların, övladlarının əksəriyyəti məhz bu spirtli içkidən iyrənirlər. Onlar o faciəni, o dəhşəti görürlər və bir mənalı şəkildə onlar qətiyyən bu içkiyə qarşı onlardan, necə deyim, ikrah hissi yaradır da bir sözlə. Yəni, istəmirlər. Amma bəzən də o qədər nifrat olur ki. Amma bəzən olur ki. Necə ataları iradəsi zəifdir, genetik faktor özünü göstərir, övladların evladında bu baş verir. Könxam, o nədən baş verir? Mən onu sizə balaca açıqlamasını verim. Çünki, məsələn, deyək ki, xanımın övladı bu içkinin bütün bəlalarını yaşadığına görə övladının bunun mahiyyətini demədən qadağalar qoyur, dəhşətli qadağalar qoyur. Səni içki ilə görsəm, səni məhv edəcəm, səni öldürərəm, səni övladlıqdan silərəm. Amma anlatmır ki, hansı səbəbdən. Ümumiyyətlə, başımıza gələcək problemlərin ən böyük səbəbi odur ki, biz qarşımızdakı insanı dinləmək istəmirik. İstəmirik dinləmək. Sən nədən bu hala düşdün?
Bak görürsünüz, biz xanıma sual veririk ki, siz nelere cəhd etdiniz onu xilas etmək üçün? Deyir, o istəmədi axı. Onu istəməyəcəkdi. Təbii ki, ondan zövq alırdı. Onu siz istəməliydiniz. Siz deməliydiniz ki, yəni gəl bir yerdə həkimə gedək. Müəyyən məqamlar olmalıydı ki, siz onsuz həkimlərlə bir söhbətlər aparmalıydınız ki, mən necə kömək edə bilərəm yoldaşıma? Hansı yolla kömək edə bilərəm ki, o bu bəladan hifz olsun? Axı o yazıqdır, axı mənim, mən onu istəyirəm, axı mənim övladımın atasıdır. Yəni sonunda siz zövq almışsınız ki, o iki uşağı dünyaya gətirmişsiniz də. Onu qonşu gətirib sizə verməyib ki. Özü gəlsin də, özü getməz axı mənlə. Həkimə getməz. Özü getməz. Özü getməyəcək. Nələrdənsə ki, inanırsınız ki, xanım tanıyıram ki, o həkimlə dostluq münasibətlərinə qədər gedib. O xanımı heç təqdim etməyibdi ki, o həkimdir. Evlərində bir yerdə yemək pişiriblər, bir yerdə ev yığışdırıblar. Öz yoldaşına kömək etməkdən ötürü bunlardan istifadə edib. İndi çox gözəl də ailədir. İçkidən, Zeyfira xanım sözüm sizə dairdir, hər ikinizə, çünki ikiniz də psixoloqsuz. İçkidən, narkotikadan asıllığı özdən, özündən uzaqlaşdırmaq üçün, təbii burada iradə də lazımdır, psixoloqların nə kimi kömək edir? Bəlkə bugünə qədər deməzdim minlərlə, amma yüzlərlə mən narkoloji problemi olan və eyni zamanda içki düşkünü, elə məhz elə sigaret düşkünü də olan insanları uzaqlaşdırmışam. Təbiidir ki, o mənim üçün çox asandır, çünki qarşımda oturacaq insanın psixinikasını bildiyimə görə, temperamentini bildiyimə görə. Mən təbii ki, melanxolikdən melanxolik kimi işləyirəm, sangviniqdən sangvinik kimi. Bu mümkün deyil ki, yəni mən o işə başlayım, o iş yarımçıq qalsın, o iş düzəlməsin. Bunu tamamilə yəni iradəli deyirəm bu sözü. Çünki bunu mənim yanıma gələn insanlar təsdiq edə bilərlər ki, yəni insan 10 illərlə, 15 illərlə içki düşkünə olubdur. Amma bizim işlədiyim düzdür, uzun prosesdir. Haradasa 3 ay, 6 ay, 9 aya qədər ən uzun vəziyyətdə 1 il çəkib, 12 ay. Ən uzun vəziyyətdə. Psixoloqlar. Bəli, uzun çəkib. Təbiidir ki, artıq yəni, bu seansların vaxtı uzandıqca məni burada maraqlandıran insan olaraq bir məqam olubdur ki, mən bu insanı ötəmə götürmüşəm, burada artıq Aytən Ələkbərova deyəcək bir ad var, mən onu xilas etməliyəm. Mümkün deyil ki, mən onu xilas etməyim. Mümkün deyil. Zeyfira xanım, sizi də dinləyək. Mən psixologiyana məşğul olmuram. Həqiqətən, çünki bizdir, mən kursu qutarsamda, amma məşğul olmuram. Çünki mən sırf qadın təşkilatının rəhbəriyəm deyə, mən qadınlarla işləyirəm. Və işləyəndə də biz əsasən qadınların problemləri ilə məşğul oluruq. Düzdür, qadınların problemləri ilə məşğul olanda da məlum olur ki, onların problemləri ilə həyat yoldaşları ilədir. Və həyat yoldaşlarını biz dəvət edirik, bizim orada psixologlarımız var və onlar məşğul olurlar, onlar danışırlar, onlar işləyirlər onlarla. Amma mən bioloji bir nöqtəyi nəzərdən bunu deyə bilərdim ki, yəni nə üçün insanlar içki içirlər, nə üçün insanlar içki düşkün olurlar və ondan qurtula bilmirlər. Birinci növbədə içkiyə bayaqlarda Aytən xanım da vurguladı, yəni müəyyən məqsədlər üçün bəziləri var ki, deyək ki, daha yaxşı, deyək ki, keyf məclisidir, yəni mənim müəyyən bir hadisə olub, yaxşı, xoş hadisələr, mən onu qeyd edirəm və s. Yəni, bu bir dəfə, iki dəfə, üç dəfə və ondan sonra bunda, deməli, orqanizmdə həmin o içkiyə qarşı tələbat olur. Bir-bir növbürsüz necədir? O istəyir narkotik olsun, istəyir içki olsun, onlar onu içəndən sonra onlarda o xoşbəxti hormonu, serotonin hormonu ifraz olunur və o serotonin hormonun təsiri altında bu insan özünü çox yaxşı hiss edir. Yəni, ətraf mühiti tamamilə yaddan çıxardır, tamamilə bir növ belə göylərdə uçur, hər şey yaxşı. Euforiya vəziyyətinə düşür. Hər şey gözəldir və s. və ilaxır. Və sonradan o ailanda yenidən düşür bu cəmiyyətə və bu cəmiyyətin problemlərini görür. Və o problemlərlə ailə də onun üstünə yeriyir, digər işdə də onun üzərinə yeriyirlər və s. və yenidən deyir ki, gedim yenə də içim və yenidən həmin o vəziyyətə hər şeyi yaddan çıxardım. Və belə-belə o insan olur içki düşkünü və yaxud da ki... Bugün bax bunu eşidən insan da deyəcək, gördünüz, bax o xanım psixolog kimi işləməsə də, amma dedi ki, sonunda yenə içim ondan, yəni, nələriniz var, onun da xeyri yoxdur. Yəni, bəzən bax, söhbətlərimiz də bax, buradan başlar ki, biz, yəni, əgər bu mikrofonu əlimizə alırıqsa, efirə çıxırıqsa,
dediğimiz her bir şeyde çok dikkatli olmalıyız. Çok dikkatli olmalıyız ki bugün bize bakan, bugün ola bilər ki, yəni akşam dostlarıyla içki içməyə gedən insan artık Kübra xanımı görsün ve başına gələcək alüdəçilikdən vəziyyəti görsün. Elə baxsın desin ki, bugündən bitti. Artık mən bu içkini içməyəcəm. Və bu içkinin fəsadını fikirləşmək lazımdır. Fəsadı nədir? Ailə dağılır, evlatlara qarşı zorakılıq, özünün orqanizmində bütün məhv edir. Bəli, daxili orqanlar hamısı dağılır. Hörmətdən düşür. Bəli, hörmətdən heç kim ailə ətrafda, qohumda, cəmiyyətdə pis hissiyat yaranır. Biri var ki, bəzən elə insanlar var ki, o qədər ətrafa soyuq yanaşırlar ki, onların heç belə vecinə deyir ki, mənə nə dedilər, nə edilər. Qohum mənə nə deyər, küçədən keçən mənə nə deyər. O dərəcədə onlar bu münasibətə soyuq yanaşırlar ki, artıq düşünmürlər ki, evdə böyüyən körpələrim mənə nə deyə düşünər. Mənim həyat yoldaşım hansı ki mənimlə bir yastığa baş qoyub, ən çətin günümdə mənimlə bir gədi. Onun gözündən düşsəm nələr baş verər? Bax, dəhşətli an budur. İnsan uşaqların gözündən düşməsi, həyat yoldaşı, heç olmasa onun fikirləşməlidir. İnsan var, o vəziyyətə düşür, sabah aylanda deyir, mən neynədim? Yəni, onu öz-özünə bir hesabat edir, peşman olur və bir daha o hərəkət eləmir. İnsan da var, edir və heç bir peşmançılıq hissi duymur, yenidən ona davam etməyə başlayır. Mən Aytən xanımın sözünə qüvvət bir şey demək istəyirəm. Psixologiyada qadın psixologiyası kişi psixologiyasından güclüdür. Yəni, kişi psixologiyası zəifdir. Yəni, bu, belə deyək də, xoşa gəlməz, belə deyək də, xoşa gəlməz hərəkətlərə meyillidir kişi psixologiyası. Qadına məsələn, qadın görə Mirdamət bəy çox üzr istəyirəm. Çünki biz deyirik ki, oğlandır, sənə hər şey olar. Bəli, bəli. Elə ona əsas, görə zəif. Biz onu zəiflədirik. Bəli, biz oğlanı elə uşaqkən psixoloji cəhətdən zəifliyə doğru yönəldirik. Ki oğlandır, bəli, hər şey edə bilər, buna oğlandır, olar, qız olmaz. Məsələn, əyyaş qız təktük halda rast gələrsiz, xanım əyyaş olsun. Mən 99% kişilər indi var da, yəni ən hətta çox o qədər çoxalıbdı ki, inanın ki, axşam saatları artıq biraz qaranlıq düşəndə doğru bir avtomobil idarə edən qadın görürlərsə, yol polisləri hətta saxlayarkən birinci təqdim etdikləri olur ki, içkini yox basınlar. Mən bir neçə dəfə bax indi mən sizə belə bir fikir söyləyim. Gəlin, biz nə etməliyik ki, bax, sual qoyaq, biz nə etməliyik ki, biz izləyən televiziya tamaşaçılarından bu efir vasitəsilə hansı mesajı ötürək ki, məhz bu pis vərdişlərin uzaq olsunlar, nə etsinlər? Bax, xanım bir nümunədir. Xanımın gəncliyi də, qoy xətirinə dəyməsin, gəncliyi də məhv oldu, getdi. Onun dünyaya övlad gətirdiyi, çətinliklə böyüdü. Hər bir qadın istəyir ki, onun müəyyən yaşa çatanda ailə qursun. Hansı qadın istəmir? Hər birimiz qadını. Həmişə istəmişik ki, sağlam ailəmiz olsun. Yanımızda duran şəxs, bizim həyat yoldaşımız, o bizimlə duranda, mən misal üçün həyat yoldaşımla fəxr edirəm. İstəyirəm ki, eləyim də. Başqa şey fikirləşmirəm belə. Ucaldırsınız onu. Əlbəttə. Bundan əlavə, övladlarım, istəyirəm övladlarım da mənim yanımda olsun. Hansısa bir xeyir işə gedəndə, qohum evinə gedəndə, qürurla ailə ilə bir qapını döyməyin istəyirəm ki, bizim ailə sizin ailəyə qonaq gəlir. Bunu kim istəmir? Kim istəmir bunu? Hamımız istəyirik. Xanımı götürürük. Nümunədir. Yəni, bunu televiziya tamaşaçılarına biz bir mesaj olaraq söylürük. Xanımın həyatı da anasız, atasız qız olub deyiblər. Mən bilirəm, deyiblər ki, ev yoxdur, bu çıxdı, qoy bunu verək ərə, anasız qızdır, atasız qızdır, sabah problem yaranar, kimsə nəysə deyər. Qoy getsin ərə, çıxıb gedin ərə. Xanım söylədi ki, bir həftədən sonra siz onun artıq yumruğunu hiss elədiniz. Bir həftədən sonra deyib ev yoxdur. Sonra uşaq dünyaya gəlib ev yoxdur. Sonra ikinci uşaq dünyaya gəlib ev yoxdur. Aylarla, illərlə kirayələrdə qalıblar, aclıq çəkiblər. Əziyyət çəkiblər, çətinliklər. Eybi yoxdur, eybi yoxdur. Sonda da eybi oldu ki, bu adamın özünün tikdiyi evi onun yoldaşı yandırır. Bu, ümumi götürəndə xətirinizə dəyməsin. Siz xoşbəxt qadın deyilsiniz. Sizin xoşbəxtliyiniz nədədir? Sizin iki övladınızda.
onları sağlam büyütmüşsünüz. Onları bu, belə deyək, bu biabırçılıq mı deyək, həyat yoldaşınız tərəfindən edilən, atılan addımlar. Siz o çirkabın içərisindən təmiz uşaqlar çıxartmışsınız. O da sizin gücünüzdür. Başa düşdünüz. Sizin uğurunuz, qazancınız ancaq o olub. Ancaq o. Yəni bir mesaj olaraq göstərməliyik ki, belə olmamalıdır. Yaxşı, bugün bu xanım bir güclü oldu, uşaqların qaldırdı, oxutdurdu. Bəs belə xanımlar da az çox deyil axı. Elələr var, zəifdir. Bəs onlara nə göstərək? Yəni, bilin, hörmətli kişilər, içki düşkünü olanlar, əgər siz bir saat, iki saat əylənmək üçün onu içirsinizsə, inanın mənə, sizin övladlarınız ömürlük şikəst olur. Onların beyinlərində, istər uşaqlar olsun, istər böyüklər olsun, fərqi yoxdur. Onların beyinlərində bir ata olur obrazı. O ata ki, həmişə zorakılıq törədir. Ailəsindən qarşı şiddət göstərir, övladlarının yanında artıqəskik danışır. Axı siz onlar üçün nümunəsiz. Kimin üçün siz nümunə deyilsiniz, amma ailədə siz nümunə olmalısınız. Bax, bunu fikirləşin, sabaha fikirləşin, övladlarınızı fikirləşin. Gəlin bir çağırış edək efirdən ki, içki içməsinlər, spirtli içkidən, narkotikadan istifadə etməyin. Məhz bu studiyada biz dəfələrlə demişik, pis vərdişlərə biz yox deyirik. Bəli, biz pis vərdişə yox deyirik, sigaretə yox deyirik, narkotikaya yox deyirik, spirtli içkiyə yox deyirik. Bunların hamısına yox deyirik, bunların sonu yoxdur. Bunların sonu ancaq məhvdir, insanın özünün həyatının sonudur. Siz insan özü öz əli ilə özünü bədbəxt edir. Tək özünü yox, bütün ailəsini, bütün nəslini. Bizim cəmiyyətin, bilirsiniz, mənfi xüsusiyyəti nədir? Belə hallar baş verdikdə psixologa müraciət eləmirlər. Bəli, bəli. Psixologu bir növ, yox, mən psixologa gedim, mən psixam, psixologa gedim. Yox, indi elə deyil. Elə fikirləşirlər ki, elə psix olmalısınız ki, psixologa gedəsiniz. Psix insanları ruhi xəstəxanaya aparırlar. Psixoterapevtlər ayrıdır, psixologlar ayrıdır. Psixologlar təmiz başqa sahədir. Psixologlar sırf bu mübahisəli məsələlərin, bu pis vərdişlərdən qurtulmaq üçün, ailə daxili münaqişələrinin tənzimə salınması üçün psixoloji danışıqlar aparmaq lazımdır. İstər övladı psixologa aparmaq lazımdır, istər ailə özü geçsin. Yəni, başqa yollarına o vəziyyətdən çıxış yolu axtarmaq lazım deyil. Mən içki içəcəm, unudacam hər şeyi. Xeyr. Bir psixologla məsləhət edin, danışın, özsə bu vəziyyətdən çıxaracaq. Aytan xanım da özü dediyi kimi, yəni mən psixolog deyiləm, o haqda tam dərin danışa bilmərəm. Amma yəni bizim cəmiyyətin bir dənə mənfi xüsusiyyəti odur. Heç bir ailə psixologa müraciət etmək istəmir. Baxırsınız, uşaqda psixoloji problemlər yaranıb, onu döyməklə, nə bilim, onu belə deyək də... Qadağalar qoymaqla, onu vəziyyətdən çıxarmağa çalışırıq. Amma elə deyil, əslində o uşağın psixoloji problemləri var, onun psixologa ehtiyacı var. Yəni, psixologla danışmalıdır. Bir şey də deyim, Aytən xanım da bayaqları dedi. Mən istəyirəm, televiziya tamaşaçıların nəzərinə çatdırım ki, xanımın bank hesabı efirdə təqdim olunur. Yardım etmək istəyənlər, artıq biz dünəndən start vermişik. Tahir Hüseynov da öz dəstəyini göstərəcək, Ramal Əliyev öz dəstəyini göstərəcək. Söylədi ki, 6 otağın 6-sını da divar kağızları ilə təmin olunmasında mən sizə dəstək olacaq. Tahir müəllim, o da öz köməkliyini edəcək, tavanla bağlı. Digər qonağımız var idi, Bəhmən müəllim, o yumuşaq mebillər dedik, dəstək olacam, televizor bağışlayacam. Biz də öz dəstəyimizi göstərəcəyik, hüquqi yardım da olunacaq. Aytan xanım söylədi ki, bir psixolog kimi dəstək olacaq. İstərdim televiziya vasitəsilə, bizi izləyən televiziya tamaşaçılarına üzümü tutum söyləyim, bu xanıma dəstək olmaq istəyirsinizsə, ya bizim televiziyaya gəlin, bu xanımı çağıraq. Bunu mütləq söylürəm və altından da xət çəkirəm ki, siz bizə əl bə əl heç nə verməyəcəksiniz. Nə pul, nə əşya, xeyr. Siz nə vaxt gəlmək istəsəz, bizim qaynaq xəttimiz efirdə təqdim olunur. Eyni zamanda televiziyamıza aid olan digər nömrəmiz 018-648-0847 bu nömrə də işləyir. Bu nömrələrlə əlaqə saxlayırsınız, xanıma zəng edəcəyik, xanım gələcək, əl bə əl
nə vermək istəyirsinizsə, nə bağışlamaq istəyirsinizsə, siz əvvəl Kübra xanımın özünə verəcəksiniz. Eyni zamanda Mirdamət öz rəhbərliyi etdiyi saytda, baş redaktor olduğu saytda da, iki saytda da xanımla bağlı məlumat yayacaq. Xahiş edirəm, bu ailəyə kömək olun. Çox xahiş edirəm. Zeyfira xanım bilirəm ki, o heç vaxt geridə qalmır. Zeyfira xanım da öz dəstəyini göstərəcək. Xahiş edirəm sizdən, ailəyə dəstək olun. Bank hesabı efirdə təqdim olunur. Bu bank hesabına məbləğindən asılı olmayaraq. Düşünməyin ki, 1 manat azdır. Əgər 10 nəfər 1 manat qoysa, o 10 manat. Kimin gücü nəyə çatırsa. Bəli. Buyurun. Mən Ümir Damətin fikrinə əlavə eləmək istəyirəm. Deməli, doğrudan da elə psixoloqlarımız var ki, həqiqətən də deməli, bizə gələn bəzi insanlar var ki, hansı ki ailə münaqişələri və s. Biz üçün indi ad çəkmək istəmirəm, filan kəsin yanında oldum, bu qədər də pulu ödədim, ancaq heç bir nəticəsi də olmadı. Yəni, bilirsiniz, nəticəni birdən-birə də gözləmək olmaz. Yəni, psixoloqun yanına gələn davamlıdır. Yəni, bizim də yanımızda, bizdə də psixoloqun yanına gələn davamlı olaraq gəlməlidir. Bir dəfə gedir, deyir, heç bir nəticə ala bilmədim və s. Bir də ki, həqiqətən də deyək ki, elə psixoloqlarımız var ki, onların reklamı o qədər güclü gedir ki, o qədər deyək, istəyir televizorda olsun, istəyir digərlərində və gedirlər onun yanına və heç bir də nəticə olmur, alınmır. Amma həqiqətən də elə psixoloqlarımız var ki, o psixoloqlar doğrudan da gözəl nəticələr əldə edirlər və çox da dəstək olurlar ailələrə. Ailə psixoloqları, indi bilirsiniz ki, yeni qanunvericiliyinə əlaqədar ailə psixoloqları olacaq. Yəni, xüsusi olaraq ailələrin özlərində ayrıca psixoloqlar. Bu çox gözəl. Hətta yəni, nikaha ailələr daxil olmadan öncə də psixoloji söhbətlər olacaq. Mütləq, o da biz düzdür, belə təklif də vermişdik ki, ailə qurmamışdan öncə. Yəni, vaqlarda, yəni, zaqslarda, yəni, mütləq psixoloqlar olsunlar ki, onlar bu ailəyə qurmaq istəyən hər iki tərəflə, deməli, söhbətlər aparsınlar, yəni, onların psixoloji vəziyyətini onlar dəyərləndirsinlər. Yəni, bu da çox gözəl bir, deməli, olardı. Yəni, hələ ki, o hələ baxılır, yəni, bu çox yaxşı nəticə verərdi. Yəni, psixoloq deyəndə, bax, bu həqiqətən də çox lazımlıdır və vacibdir. Bunun əlavə, hər bir qadının özü, hər bir insanın özündə də bir psixoloji cəhətlər olmalıdır. Yəni, biz qadınıqsa, o ailəni idarə ediriksə, həyat yoldaşımızı başa düşmək üçün də biz psixoloq olmalıyıq. Yəni, bilirsiniz, bizdə belə də ailələrdə hər iki tərəf deyir, niyə üçün, qoyun mən üçün eləsin, mən onun üçün niyə eləməliyəm nə isə. Kişi də onu deyir, qadın da onu deyir. Yəni, bilirsiniz, ailə quranda, pis gündə də, yaxşı gündə də biz birlikdə olmalıyıq və dəstək olmalıyıq. Çox təəssüflər olsun ki, indi belə deyil. İndiki xanımlarımız deyir, yox, elə kişi mənim üçün neyinirsə, mənim üçün eləməlidir də, mən niyə onu yaxşı eləməliyim? Yaxşı gündə bir yerdə, bəlkə pis gün olanda artıq söz söhbətlər başlayır. Bəli, ona görə də çox yaxşı olar ki, bax, evladlarımızı elə tərbiyə edək ki, yəni ailəyə hazırlayaq onları. Yəni, bilirsiniz, o ailə hazırlamaq üçün də ailənin o təməli də möhkəm olmalıdır. Yəni, o valideynlərin özləri də gözəl valideyn olmalıdır, gözəl ailələr olmalıdır ki, o ailədə tərbiyə alan qızlarımız, oğlanlarımız da sonra da çox möhkəm və gözəl ailələr qura bilsinlər. Biz buna əlbəttə ki, hamılıqla biz buna çalışırıq, çünki bu cəmiyyətdir. Bu cəmiyyətin inkişafı üçün lazımdır. Və gözəl cəmiyyət qurmaq istəyiriksə, gözəl millət olmaq istəyiriksə, gözəl xalq olmaq istəyiriksə, gözəl də ailələrimiz olmalıdır. Möhkəm, dəyərli ailələrimiz olmalıdır. Statistikaya əsasən deyərdim ki, bugün talassimiyalı uşaqların və autizm uşaqlarının sayının çox olmasının ən böyük səbəbi nə qədər biz desək də ki, qohum ailələri olmasın, qan qrupları bir-birinə uyğun gəlsin, amma sonunda baxırıq ki, elə əmi qızı əmi oğlu da evlənir, xala qızı xala oğlu da evlənir, yəni qan qrupları bir-birinə düz gəlməyən insanlar da evlənir. Biz deyirik ki, zaqslarda olsun psixoloqlar. Onlar artıq yəni, buna ərzə veriblər. O psixoloq onlara desə də ki, bugün sizin psixoloq xüsusiyyətləriniz bir-birinə uyğun gəlmir. Gedib nə danışacaqlar? O psixoloqun başı işləmir, bizi ilk gündən ayırmağa başladı. Bir də o zaman o psixoloqa bəraət qazandıracaqlar ki, artıq ailədə problemlər baş verəcək. Baş verəcək problemlərin içərisində münaqişələr yaranacaq. Münaqişələrin içərisində cinayətlər baş verəcəkdir. Övladlarımız əziyyət çəkəcək. Təsəvvür edin ki, bugün müraciət edən bir ailə, övlada rəsim vermişəm çəkməyə,
dəhşətli bir rəsm çəkibdir. Özünü verib stolun altında, təsəvvürün, gizlənən, ona baxan iki qorxunç gözlər, ağız hissəsində artıq qışqıran atanın, ananın siması və uşaq qazanılma bir total mutizmi yaşayır. Çünki bugünə qədər uşağın ailədə baş verməyəcək problemə qədər çox qəşəng ünsiyyəti olubdur. Amma uşaq birdən-birə total mutizmə girib. Heç kəsdən ünsiyyət qurmaq istəmir. Sanki o uşaq düşünür ki, onların evindəki bütün hadisəni hər kəs bilir, hər kəs onlardan danışır və özünə qapanaraq artıq intihara doğru addım atır. Aha, bəli. Yəni, bunu qonşu götürüb gəlib ki, bu uşaqda belə bir şeylər görmüşəm, anasına demək istəmirəm. Bax, bunlar hamısı fəsadlardır. Fəsadlardır. Kəmalə xan, buyurun. Mən onu demək istəyirəm ki, yəni ki, bağçada, yəni ki, ibtidai sinifdə, orta məktəbdə, texnikumda, kollecdə, yəni ali məktəbdə, yəni ümumiyyətlə hara gedirsən, getginə psixoloqla işləmək lazımdır. Bax, psixoloji nəsə bir dəstək, psixoloji bir yönəm olmalıdır da. Ki yönəldəsən, bax, bu cığırlanda gedəsən, fundamenti yaxşı qoyulsa, yəqin ki, sonraki nəticələr, pis nəticələr olmaz, yəqin ki. Bir də ki, bəyəxları, imkan olmadı, mən sual verim xanıma. Sizin qızınızın toy günündə, xoş günündə sizin yoldaşınız deyildə olubdu, yaxşı iştirak edibdir. Yəqin ki, yiyib, sonra da yaxşıca içib. Həmin gün içmədi. O gün görürsünüz nəyə xatirinə, xoş günün xatirinə, qızının xoşbəxtliyi naminə o özün yığıbdır ki, deməli siz istəsəydiniz ona vaxtında kömək olardı. Valla çox istəmişəm xanım, ailə bir ormandı, onu içinə girməyən görmür. Yox, istəmirsiniz, amma ki, müəyyən cəhdlər lazımdır. Çox cəhd etməmsiniz. O bir dəfə alınmasın, iki dəfə alınmasın. Siz şeylər var, Aytan xanım deməyəm. Yenə istəyim, Aytan xanımın fikri də odur ki, sağalandan sonra... Yox, Kübra xanımdan getmirik, hər kəs baxır bizə. Bu vaxta qədər mən ona... Bəlkə yaxşı olacaq. Mən ona gəlmə deməmişəm, hatan gəlib, mən onun yerini açmışam ki... Bəlkə yaxşı olacaq, müalicə alınan sonra. O da bundan sonra qız oldu, olsa mənə lazım deyil. O mənim 30 ildə yığdığımı bir saatdə yandırdı. Yox, bundan sonra o mənə lazım deyil. Bu vaxta qədər hər əziyyətlə dözmüşəm ki, bəlkə düzələr, bəlkə düzələr. Təsəvvür edin, o həbs olunmuşdu. Xanıma bu qədər zülüm vermişdi. Baxmayaraq, ayrılmışdılar. Yenə də xanım gedib onu axtarırmış. O kolonda olan da 4 il həbsi yatıb. Bir il dəhşət, yeni il günü dəhşət qar yağdı. Bəlkə xatırlayırsınız. O günü mən axşamdan onun yeməyini hazırladım. Səhər durdum, gördüm ki, fırtınadır. Dedim, yox, ola bilməz. Bugün bayram günüdür, mən onun çatdırmalıyam. Bayramda o orada qalmasın. Allah haqqı, o kalana tək mən getmişdim o gün. 2015-də olmuşdur. 15-də də olub. Tək. Mən 2015-də. 2015-də. O yatanda 5 onuncu illəri yatıb. Hansı ildə xatırlamıram. Dekabrın 31-də o kalana tək mən getmişdim. Demək ki, sevgi var da içinizdə ona qarşı. Deyirəm də, deyirəm ki, mən çalışdım ki, bir ailə kimi ailəm, ancaq bacarmadım, bəlkə də səhv elədim, ancaq bacarmadım. Mən ona çox güzəşdik, çox yalvardım, qaynıma da dedim, baldızma da dedim ki, gəlin köməkləşdək, həkim aparaq. Heç kim dəstək olmadı mənə. Onlar dəstək olsaydı. Bəlkə də ətrafdan nəsə bir dəstək olsaydı. Bəli. Qohumluq əlaqələri qoşulmaq, döndürmək olardı yolunda. Heç kimi dedi, eşitmir, heç kimi sözünə baxmaq. Eşitmir, eşitmir. 4 il o içərdə yatdı, içmədi. İstəsəydi o qaydandan sonra içməzdi də. Bəli. Özünün iradəsi yoxdur, mən ona güdüm çatmadım. 4 il içməyirsə, o 4 ildən sonra qaydan günü, səhəri günü içdi, içməzdi də. Heç nə vaxtsa sizdən üzr istəyir? Yox, heç vaxt. Heç vaxt? Heç vaxt özüm peşman görkən. Peşman olsa da görkəzmək mən peşman. Elə bizim kişilərdə də bax problem budur. Heç biri xanımından üzr istəmək istəmir ki, yox, biz kişiyik. Yaxşı, üzr istəməyib, üzr istəməyib, başa düşdüm. Yəni, söylədiniz ki, təzə ailə qurmuşdunuz, elə bir həftədən sonra o sizə qarşı şiddət istəndi. Və sizi sevdiyini bildirir? Heç uşağına sevgisini bildirmir, onda qalsın ki, mənə yox. Vaxtı var ki, sevgi bildirsin. Orada elə insanlar var. Elə xarakterli insanlar var. Elə xarakterli insanlar var. Dilə gətirə bilmir sevgi. Dilə gətirmir. Uşaqları gələcəyim üçün istəyir.
istəmişəm ki, uşaqlar mənim bu günümə yardımcı olsun. Mən ona görə uşaq dünyayı özümə götürürəm. Her şeyimi bitirmişim, ben bu hayatta... Bu da egoistdir ya. Bilirsiniz, Körün xanım dərin düşünmüyü, bak, xanım da şüursuz adım atıb. O cür içkili bir bəydən sən bugün fiziki qüsurlu övlad da dünyaya gətirə bilərdin. Onu belə düşünmədiniz. Onu belə düşünmədiniz. Ola bilərdi ki, o uşaqlar, xəstə uşaqlar ola bilərdi, başa düşürsünüz. Hələ bilmək olmaz onların hansı fəsadları var. Özü də deyir ki, mən dünyaya evlat gətirdim ki, onlar mənə arxa dirək olur. Uşaqlarla çatmamazlıq ola bilər. Bilirsiniz, Sevgilə xanım, axı bu tək olub. Ana olmayıb, ata olmayıb. Qadın onu fikirləşməyib. Ərim də belə deyək ki... Hamımız təkik də. Bizi bəyən bugün valideyn idarə edir. Yenə də, yenə də. Ümid yeri olmayıb deyənə. Düşünüb ki, bəlkə də uşaq dünyaya gətirsəm, sabah qulaq yoldaşım olar, ümidimi ona bağlayım. Həyat yoldaşından bir sevgi, istək görmədim, diqqət görmədim. Bu insan üçün ancaq sevgi də, istək də onun içkisidir. Bəlkə uşaqlar mənim, amma ki, Allah nə bilim valla, balalarınızı qorusun. Bəxtiniz onda gətirib ki, uşaqlar sağlam doğulublar. Çox təəssüflər olsun ki, bəzən olur ki, bir uşaq, iki uşaq, üç uşaq, dörd uşaq dünyaya gətirirlər. Sonra da deyirlər ki, bu uşaqlar, bu uşaqda filan xəstəliyi yarandı, nə bilim nə. Amma bunlar hamısı o spirtin, narkotikanın fəsadlarıdır. Bax, onların nəticəsidir. Xəstə uşaqlar dünyaya gəlir. Bizim efrimizin sonuna neçə dəqiqəmiz var? 7 dəqiqəmiz var. Gəlin bu 7 dəqiqədən istifadə edək. Efir vasitəsilə bizə baxan tamaşaçılara bir müraciət edək. Müraciət edək ki, həm xanıma dəstək olsunlar, həm də ki, bax, bu pis vərdişdən uzaq olsunlar, çox uzaq olun. Evlatlarınıza nəzərət edin. Və bilin ki, bunun fəsadı çoxdur, dərindir. Yəni, düşünməyin ki, hə, nə olub, qonşuma heç nə olmayıb, mənə də heç nə olmayacaq. Xeyr, hardan bilirsiniz qonşunuzda heç nə olmayıb? Hardan bilirsiniz, onun övladında hansı problemlər var? Hardan bilirsiniz, sizin övladınızda da olmasa nəvənizdə hansı problem yarana bilər? Hardan bilirsiniz? Hər hansı bir xəstəlik 7 nəsilə təhsil edir. 7 nəsilə. Ata. Yox, baba. Ata. Oğul. Nəvə. Nəticə. Kötücə. Sütücə. Və iticə. Hamısı sadalar. Bu 7 arxa. Hamısı sadalar. Dünçü bir tarixə gəlir. Bəli. Yəni, bunun fəsadı var. Yəni, düşünün. Buyurun. Kemali xan, buyurun sizi dinləyək. Yəni ki, bu... Mən də öz yaxın, mənim də çevrəm var müəyyən qədər. Yəni ki, mən də öz yaxın ətraflarımla, yaxın ətrafımda olan insanlara yəni, müraciət edəcəm ki, Kübra xanıma kömək eləsinlər. Yəni ki, müəyyən qədər nəyə gücləri çatırsa, yəni kömək eləsinlər. Ayta xanım, seçdi. Təbii ki, məni tanıyan, hörmət edən hər kəsdən Kübra xanıma dəstək olmaya xahiş edirəm. İkinci tərəfdən isə, yəni, övladlarınıza təhsil verin. Övladlarınıza hörmət edin. Hörmət edin ki, sabah özünüz hörmətdə olasınız. Çünki övladlarınızın hörmətsiz vəziyyətə düşməsi sizi utandıracaq bir məqama gətir çıxarır. İnsan da utanırsa, təbiidir ki, sonunda yenə də hörmətsiz olur. Hörmətdə olun. Zeyfir xan, buyurun. Mən də üzvü tuturam bizim gözəl insanlarımıza. Dəstək olaq bu xanıma. Var gücümüzlə, yəni nəyə gücümüz çatırsa, 1 manat, 5 manat, 10 manat, yəni orada kartında var, növbəsi də var, xayiş edirik. Təqdim olunur sizə hal-hazırda da. Və mən də öz gücüm nəyə çatırsa, mən də dəstək olacam, kömək olacam həqiqətən də və ən böyük arzum ondan ibarət olar ki, evladlarımıza gözəl tərbiyə verik, evladlarımıza nəzarət edək, evladlarımıza pis vərdişlərdən qoruyaq. Yəni, pis vərdişlərdən qorulduğumuz evladlar da gələcəkdə gözəl tərbiyə alıb və gözəl təhsil alıb və gözəl ailələr olacaq. Ən böyük arzum bundan ibarət olar. Mirdamir. Biz də öz növbəsində Kübra xanıma dəstəyimizi göstərəcəyik. Mən cəmiyyətimizə səslənmək istəyirəm, bütün insanlarımıza səslənmək istəyirəm ki, pis vərdişlərdən uzaq olun. Ailənizi sevin, övladlarınızı sevin, onlara qayğı ilə yanaşın və ata-analarınızı sevin. Biz hər proqramlarda bu ata-anaların atılması ilə bağlı
verilişlərdə iştirak edirik. Yəni, pis verilişlərdən uzaq olun, ən əsası. İçkidən, narkotikdən, digər tütün məhsullarından. Bu, sonda sizin həm özünüzün, həm ailənizin dağılmağına səbəb olur. Odur ki, pis verilişlərdən uzaq olun. Təşəkkür edirəm. Aydındır. Kübra xanım, biz iki gün efirimizi sizə həsr elədik. Sağ olun, qızım. Çox sağ olun. Müraciət etdiniz, istədiniz işıqlandırılsın. Bizim yaradıcı qrup sizin evdə də oldular. Çəkiliş etdilər, sujet hazırladılar. O sujet həm Dünya Televiziyasında, həm digər kanallarda efirə verildi. Bizim istəyimiz o idi ki, sizə dəstək olaq, sizə kömək olaq. İmkanımız daxilində biz öz köməkliyimizi sizə göstərdik. İnanıram ki, bu efirimizdən sonra da sizə dəstək olanlar olacaq. İnanıram. Mən buna ümid edirəm. Bilirəm ki, biz hər zaman söhbət, biz deyəndə bütün azərbaycanlıları nəzərdə tuturam. Dünya azərbaycanlıları nəzərdə tuturam. Biz hər zaman bir-birimizin yanında olmuşuq. Biz hər zaman bir-birimizə dəstək olmuşuq. Biz hər zaman bir-birimizin əlini tutmuşuq. Düşünürəm ki, sizin də əlinizi tutanlar olacaq. Tutanlar olacaq, cəm şəklində dedim. Çünki mənə elə gəlir ki, o cəmlər tək Azərbaycanda yaşayan azərbaycanlılara aiddir, dünya azərbaycanlılarına aiddir. Bayaq söylədim ki, düşünməyin ki, bir manatdır, azdır. Xeyr, əgər bir nəfər bir manat verirsə, bu bir manatdır. Əgər 100 nəfər bir manat verirsə, bu artıq 100 manatdır. 100 manat da xanımın hansısa bir probleminin həllidir. Bizə ayrılan efir vaxtımız sona yaxınlaşır. Sabah eyni vaxt, eyni məkanda sizinlə görüşəcəyik. Aytan xanım biraz öncə utancılıq gətirən məqamlara toxundu. Biz adətən uşaqlarımıza nə öyrədirik? Deyirik ki, mənim balam, çalış, oxu, təhsil al, savadlı ol, qoy səni cəmiyyət yaxşı qarşılasın, qoy vətəninə layiqli bir övlad ol və səninlə hər zaman qürur duyum. Və deyim ki, bax, bu qız, bu oğlan mənim oğlumdur. Necə ki, biz övladlarımıza bu istəyi diliyiriksə, eyni zamanda övladlarımız da istəyir ki, öz valideynləri ilə fəxr etsin. Onların utancılıq gətirən hərəkətlərindən xəcalət çəkməsinlər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.